qalmaqal, müzakirə, hər şey daxildə söhbətlər, tərs gələcək. Rəqqasə Fatimənin açıqlamaları yenidən közərən ocağı alovlandıracaq. O niyə özünü heç kimə rəqib görmür? Lətifə Soyözün ismarıcı hansı həmkarının bostanına ağır gələcək? Sənətçi eksklüziv klipini hər şey daxildə təqdim edəcək. Orxan Babazadə və Samir Biləsuvarı sevilən mahnılarıyla səhərinizə rəng qatacaq. Mediada yayılan qalmaqallı xəbər başlıqlarına Yalçın Uğurdan jurnalist münasibəti. Hər şey daxil. Birazdan Xəzərdə. Qarşımdan asanım, yenə durmursan. Bilsən gülüşlərin nəyə bənzəyir. Qarşımdan asanım, yenə durmursan. Bilsən gülüşlərin nəyə bənzəyir. Mən də sən vardın, özün bilirsən. Ağlayan bağda cəhər bənzəyir. Mən də sən vardın, özün bilirsən. Ağlayan bağda cəhər bənzəyir. Qara qabalıq, nə gözəl yaşıq sizlərə gülmək. Yazıq o şəxsəki, qara qabalıq, nə gözəl yaşıq insana gülmək. Yazdığın şəhsər ki, qara qabalıq, nə gözəl yaraşıq sizlər gülmək. Yazdığın şəhsər ki, qara qabalıq, nə gözəl yaraşıq insana gülmək. Sabahınız xeyir olsun, cüməviz mübarək olsun inşallah. Allah Taala qara qəlbi insanlara hər zaman ilə qara gündə qoysun. Sizdən uzaq olsunlar inşallah o yekə burun, eybəcər simalı özünü bütün günü plastik əməliyyat elətdirib insanlara belə gözəl, xoş göstərən insanlardan. Var da belə aparıcılarımız, elə səhər verişi aparırlar. Çox eybəcərdilər, qara kindilər və baxmayaraq ki, insanlara ağıl göstərmək istəyirlər, ailə tərbiyəsi göstərmək istəyirlər, amma ailələrində o qədər problemlər var ki, hələ bir onları həll edin, sonra çıxın cəmatı ailə tərbiyəsindən, ailə nəvazişindən danışın. Ona görə bugün söz vermişim, bir dənə aparıcı var, onun gününü qara eləyəcəyəm, çörəyini isə para eləyəcəyəm. Bax, belə. Baxmayaraq ki, deyirlər ki, cümə günündə gərək insanlar xoş niyyətli olsun. Mən də xoş niyyətlər istəyirəm deyib başlayarkən verilişə. Demək istəyirəm ki, Allah Taala ölkəmizi pisliklərdən qorusun, fəlakətlərdən qorusun, zəlzələlərdən qorusun, daşqınlardan qorusun ölkəmizi. Allah Taala ölkəmizdən pis-pis xəstəlikləri uzaq eləsin inşallah. Allah əskərlərimizi qorusun inşallah. Allah ev yıxan qadınlardan uzaq eləsin bizim kişilərimizi, amin düyündə. O qədər qadınlar var ki, yaşları bir az çoxdur, cavan oğlanlarda gözləri olur, evli oğlanlarda onların ailəsinin içinə girmək istəyirlər. Şeytan sifətlər, Allah sizi elə özünüz kimi bəlavızı versin ki, xoş ailələrə dağı dünyası inşallah. 404, 31, 15. Elə bugünkü mövzumuzu da elə qoyaq ki, sizcə show biznesdə çox mu elə simalar var ki, onlar ailə dağıdandılar, efirdə bir cürədilər. Mənim üçün də deyə bilərsiniz ki, Tolik, sən efirdə özü bir cür aparsan, başqa cür qəbul edəcəyim. Azad qulağımda da redaktorumdan xahiş edirəm. Heç bir zəngə yox deməsin. Bəlkə kimsə mənə bəyənmir qoydusa, həmişə mənə tərifləmək olmaz bu efirdə. Düz demirəm, Cahan qrupu. Geyimizə görə brend karizma. Brend kişilərin. Arslan qəşəngdir, brend kişilərin. Brend kişilərin seçimi olan brend karizma dükanına dərin minnətdarlığımızı bildiririk.
Azərbaycanda bir gülüş var ki, o mənim ürəyimcə olur, əsəbləşirəm, o da İsa Şükürovun gülüşüdür. Ay da. Ha, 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 deyirəm, qara azlar çor, belə gülmək olar adam. Özdə, restoranda oturuq, yavaş danışırıq. Bu ki, gedir, ha, bu getdiyicə uzanır. Ürəyim sıxılır. Rüsmoyu da artır belə. Kidiş sonra bura. Çox uzun çəkir. Deyirəm, mənim danışın, nəsini üstündə qışqır. Deyirəm, ha, hey, elə qışqır bura. Yəni, deyir ki, onu söndür. Deyirəm, eləmə elə şey. Gəlin qonaqlarımızı dəvət edək. Çünki bu cümə gündə istəyirəm sizə bol-bol xoş əhval ruhiyə verin. Və Pearl Style gözəllik spa salonundan bir xanımızla kupon qazandı. Bugün də qazanacaqsınız bu kuponu. Gələn həftə inşallah Kyle Gəlinlik studiyasından gedəcəyəm ora çəkiləcəyəm. Onların rəhbərliyindən xahiş edəcəyəm. Bir sürpriz eləyəcək gələn həftə və deyəcəyəm o hansı gün olacaq. Hansısa bir maddi imkanı çox olmayan ailənin qızının gəlinlik paltarını biz ona hədiyə verəcəyik. O da baxır necə o seçəcək onu. Ona görə çox sürprizlərimiz var. Ona görə də izləyin və buradan da deyim, Instagram səhifəmi oğurlamayıblar. Mən bağlatdırmışam, bir gün təmizlik işləri gedir orada. Orada 15 minə yaxın şəkil sat paylaşmışam bu. Mən 2012-ci ildən Instagram işlədirəm, 8 ildir. O heç vaxt bağlanmıyor. Bu 24 saatlik profilaksikada Instagram özü bağlayır, onlara müraciət edirsən, bağlayır və təmizlənmə işi gedir. Mikrobları təmizləyirlər səhifəmdən. Ona görə heç zat da narahat olmayın. Bəziləri kimi yazmayın ki, səhər-səhər kimdir mənim Instagram səhifəmi oğurlayan? Sən özün kimi lazımsan ki, sən səhifəmi doğrasınlar. Hələ bir orada boş-boşlara danışır. Gəlin elə mən istəyirəm, ilk öncə dəvət edeyim. Gözəl xanım. Belə istəyir özü, istəyir rəqsi, istəyir apardığı xınaları, istəyir yararcığı olduğu Banu rəqs ansambli, istəyir ailəsi, istəyir uşaqları örnək ola biləcək. Fatimə Fətəliyevan, dostum istəyirəm, dəvət edirəm. Fatimə, xoş gəlib, belə səfa gətirib səhərsə, buyursun. Sən oyna, incə bil oynasın, al üzünə, üzünə dil oynasın, ay sən oyna. Deyirəm ki, Fatimə, sən Səbinə Selcan hesabına xınalara gedməmisən? Səbinə, müğənni? Hə. Yox. Amma adamlar var ki, Səbinə Selcan hesabına xınalara gediblər. Və Səbinə elə deyir ki, vaxt var idi, mən xınalara göndərirdim onu. Can, can. Allah sən var versin. Allah hamının ruhusunu versin. Sabahınız xeyr olsun, cümləniz mübarək olsun. Amin. Tolik. Haa, ürəyindən demişəm. Onu da böyle xoşdurak belə şeydir. Arxada, yəni, zakulisi dillərdə, yəni. Bir geçen rəqs edirdi yani sizin sayənizdə və çox Birisi güzel çox gözəl pozitiv. Yox, təqdimat niyə belə elədim? Mən bir söz deyim sən Fatimə. Ay can. Banu rəqs qrupum var. Banu gözəllik salonum var. Ya. Banu xına evim var. Ya. Üç dəfə gedim. Sonra nəyi var? Ay başıma dönüm. Sonra nəyim var? Salonum salonu var. Dedim 3 sonra. Xına yaxdı mərasimlərin kraliçəsi var. Sonra mən bugün Fatimənin başına tac qoyacağam. Xınaların kraliçəsi indi yox amma. Qoy biraz keçsin o tacı deyim mən burdan. Yaxşı çox qaldırma məni. İlyasa deyəcəyəm. Onda keç otur o yerə. Xoş gəlin Fatimə səfa gətir buyursun. Ən azından Fatimə öz rəqsi ilə, yəni ki, yetərincə istər Gəncə Dövlət Filarmoniyasında, istər Azərbaycan sərhəd qoşunlarının solisti olub vaxtı ikən və Hind Azərbaycan Muğam Teatrının, burdan mən Muğam Teatrı keçmiş rəhbəri Arif Mərim Qazıyevi salamlayıram, onun o kostümləri üçün ürəyim gedirdi mən. Allah var eləsin. Budur gəlir, indi bizim bir dostumuz var, neçə vaxtı verişimizdə qonaq olmurdu. Mən dəvət eləmirdim bir ara onu. Niyə eləmirdim? Deyirim ki, qoy biraz cəmat darıxsın onun üçün. Qoy bir desinlər ki, ayə balam, bu Orxan hanı bunun ayaqqabısının qızılından biraz kəsib verib bunu, satıb bunu, pulu azalıbmı, çoxalıbmı. Zəng vurdum efirə. Dilbərə deyib ki, mən Türkiyədəyim, inşallah həftə sonu gələrəm. İndi görək bu Türkiyə niyə gedmiş? Yenə də 100% gedib. Bir dənə model tapıb orada. 5-10 mat modeli verib gəl Bakıdan ki biz evləniriz. O nəfəs alınır bilirəm, mənəmi. Onun atası da belə şeylərdən uzaqdır. Qonşumdur mənim. Orxan mənim qonşumdur. Çox gözəl ailəsi var. Buradan salamlayıram gözəl anasını, gözəl nənəsini. Dəyərli atasına, baba müəllimə buradan təşəkkürümü bildirəm ki, bu cür dəyərli bir övlad böyüdüblər. Biz də qırağdan, kənardan Orxan çox özündən razı görünür. Yəni, belə də. Yox, elə deyir. Amma elə adam deyir. Buyursun, o da son zamanlar ifaları ilə çox sevilir. Orxan Babazadə, xoş gəlib, səfa gətirib canlı efirinizə. Beyin salmışam, ahı, heyran olmuşam, ahı, qürrət almışam, ahı, şamahı, ay şamahı.
Qəmər xan, biraz kameranın ayəz dediyi qabağa ki, Orxan, bu 3 nömrə neydi? Cəmat özü 1 nömrə verir, bu 3 taxıb özünə. Orxan, 3 nömrə nə deməkdir, dədə? Valla, açıqı mən bunu Moskvada olanda, ticaret mərkəzini gəzəndə baxdım. Orada qəşəy medallar var, mərək sənə alıb göndərmiş, salam, dəyə almıram, ha? Xoşuma gəldi, mən də aldım və... O məni çox sevir, ona görə aprelin 3 anadan olmuşam da, yəni, bilir neyini. Bayaq Orxan mənə deyir ki, Fatimənin deyir, karofka şokoladların üstündə şəkilləri vardı. Harada olub bu? Sən də Asperi xanına səhv saldın, Fatiməni. Harada Fatimənin harada karofka şokoladların üstündə şəkilli olub? Heç vaxt olmuyor belə şey. Yox, şəkillər. Dedin ki, şokoladların üstündə şəkilli sadə olub. Doğrudan. Bayaq dedin, şəkil oturacaq. Bəlkə ola bilsin, səhv salmışam. Bu Türkiyə vaxtını işləyib, bir saat daldadır bu. Ged öyənə, xoş gəlmişsən Orxan. Çox sağ olun. Show biznesin nəbzini tutmaq üçün mütləq də ki, media ilə dostluq eləmək lazımdır. Şükür Allah, məndə yalnız bu verilişdə bəzi aparıcılar kimi yox. Bu verilişdən öncə jurnalistlərlə dostluğum olub ki, onlarla yenidə də dostluğum var və mən mediada olan çox insanlar var ki, və onların doğrudan da çox sağ olsunlar, mənə hörmət edirlər. Bəzən bir də görürsən, zəng vurub, nəsə xayiş edirəm onlardan. Allah razı olsun sizdən. Hər zaman qələmimiz iti olsun, qələmimizi pulla heç kim alıb qıra bilməsin. O, belə bir şey var, alırlar, qırırlar. Yəni, heç vaxt qələm, çünki sizin yazdığınız bu qələmlə olur və xalqımız sizi oxuyur deyə, oxucularınız bol olsun. Və bu günləri doğrudan da Uğur Yalçın da o jurnalistlər arasındadır ki, o da öz sözünü deyir, düzü baxmayaraq ki, hərdən məndən oğrayır verilişdə, deyən kimi gedir məndən qabaq müsahibə alır. O da ki, belə ki, əcəb eləyir, jurnalisti eləməlidir. Lentazın bütün rəhbərini salamlayıram, Vüsalə xanıma buradan çoxlu salamlarımı deyirəm. 2020-ci ildə inşallah sizin bu holdinginiz daha-daha ucalsın, böyüsün. Düzdür, mənim dostum Ruhi Əliyevandı rəhbərlik etdiyi saytımız var ki, News24, hansı ki, ən belə bilirsiniz də, hətta Nərminin qatilinin ilk şəkili oradan çıxdı. Yəni, bu jurnalistika belə olar. Düzdür, Ruhi xanım jurnalist deyir, amma ülkəri mən buradan salamlayıram, 24 News saytının baş redaktorunu. Yəni, yaxşı jurnalistlərimiz var, dostlarım da var, onun içində danışacaq. Buyursun, Lentazın müxbiridir, saytının müxbiri, həm də bizim show xəbər profilinin sahibi Yalçın Uğur. Xoş gəlib, səfa gətirib. Xoş gəlmişsən, Yalçın. Xoş gördük. Lətifə də gəlib, qonaqlarımız hamısı yığışıb, məclisimiz də hazırdır. Növbəti qonağımız da bizim dəfələrlə verişimdə qonaq olub mənim və Biləsuvarda çox sevilən seçiləndi. Biz dəvət edirik onu, onda sevənləri var və bu günləri onda ifaları olacaq və o da öz bu günləri sevənləri üçün ilə maraqlı ifalar və söhbətlərini edəcək. Buyursun, Samir Biləsuvarlı. Xoş gəlib, səfa gətirib. Gül biraz, gül biraz, gül biraz, təzələ gəlin baş biraz, gül biraz. Yox, sən Fatibənin yanında otur, çünki növbəti xanımımız o tərəfdə otursun. Əgər Lətifə Soyözün mahnısı hazırdırsa, çünki Lətifənin, bilirsiniz ki, bu yaxınlarda, baxın, deyir, nə danışır, danış göz deyirəm. Yox, ey, danışır, sən mən ölmüşüm, danış. Danış. Nə danışırdınız? Yox, mahnı... Yeci yox. Biz danışırdıq, amma bir imkan var. Nə? Deyilişin dızıdırlar. Yox, Lətifə soy sözü dedin, dedin ki, ona elə mahnı oxuyaq ki, maraqlı olsun da. Aa, sən onların yəni dizinətdən əndə sözü. Söhbət eləyir, də demirsən söhbət. Onun söhbət eləyirdi. Sən dünəndən bilmirdin ki, Lətifə soy öz qonağımız olacaq, indi bildin. İndi anında olur da, mahnı dəyişən anında olur, fikrin dəyişmir ki, dəyişir. Mən əkizlər bürcəyəm, mən anımda hər şey ola bilər. An söhbətdir. Əkizlər ola bilər, mən də qoçam, indi olur da. Qoçsan, buyunuzun qaşınanda Fatimi ilə də vaxt. Mən Fatimi ilə buradan tərtərə getmişik cəhbə bölgəsində. Qaydanda Fatiməni ağladmışam, o qədər peşman olmuşam. Yarın. İndi dayı, sən dayı maşallah gör, kimlərə güc gəlmişsən dayı. Sən buyunuzun bura qaşınmır. Sən buyunuzunu kəsmək lazımdır. Yox, kəsilməz də. Yox, kəsər. Niyə? Xəyala deyərəm, kəsər olur. O heç də, o heç. Geliyər səni bir buyunuzdur. Ayalı multfilmlərdə var da bir buyunuzdur şeylər, mələklər. Sən də onu alarsın. Atlar, at, yox, at deyir axı bu. At, mən at eləyəm. At elidir özü də. Ya, canım mənim. Eşşəkli var bizdə. Təsəvvür sevmədiyim müğənnilər, aparıcılar olaraq eşşəklindən olardı, nə bilim, belə də. Qoyun ili var amma. Qoyun mənəm də, keçi ilidir o. Dağa daşı atlanıram. Mən nə əcəb, san ilə təsadüf eləməmsə, nə deyirəm?
Mən sən tarakan ilə təsadüf edirəm. Yaxşı. Yaxşı. Deyirəm də. Və biləsən ki, Əkizlər bürcü ən zəkalı, hər zaman istədiyinə çatan bürcdür. Və keçi bürcü də bir dəqiqə. Keçi bürcü də... Keçi ili, üzülsün, ilidəki. Götür, oxu, bax, sonra sabah birinci gün gələrsən. Qoç bürcünədir, bax, həmişə məqsədindən ayrı olan, məqsədindən satan. Azadlı keçi ilidir. Gör, bir dənə keçi ili göstər ki, qoç bürcü göstər ki, belə... Qoç bürcüdür, Fatma xanım. Qoçlar liderdir, lider. Kimdir lider? Tak, sio, sio. Lider, göndərərəm sizi lider kanalına, olarsınız lider. Necə ki, o kanalda veriş aparırdın, ne? Ayağın da... Elə ayağın o qədər yaxşı, birinci gün aparan kimi, ikinci gün veriş var. Sakin, çox danış. Lətfə gözləyir, cəddi tutar sənim. Bizlərdə birinci gəlir, qoç özlə. Kim? Qoç. Bəs lizir. Yanvar ay qoç aydı be, hə? Aprel. Martdan başlayır. Hə, də. Mart, aprel. Bürcülərə bax da, bürcüləri verəndə birinci qoçu verirlər. Ona görə də deyirlər lizirıq. Nə bilim, heç oxşamırsınız lizirlə, eləyə bilmirsən. Söhbəti dəyişir, zəhmət olmaz. Xayiş edirəm. İndi padrugaların görüm nə bürcüləndi. Zürafə bürcündən. Gəlin növbəti qonağımızı dəvət edək. Sevilən ifaçıdır. Və Lətifə dedim, niyə görəm? Bir neçə ay, neçə il batısı burada, neçə il klip çəkmədi Lətifə? 3 il ara verdi klipə. Düşündü ki, mən hər gün gedim 200 manatlıq, 300 manatlıq klip çəkdirim. Yox. Fikirləşdi ki, mən büdcəmi yığım, normal bir şey ərsəyə gətirim və bu günləri ilərləyən saatlarda klipimizi görəcəyik və gözəl bir iş ərsəyə gətirdi. Mənə cəmat icibə necə əməliyyat olub ki, valla bu şiş elə bir aya gedəcək, onun günlə rahat olmuyor. Amma halimdən çox razıyım, hə Fatimə? Bir aydan çox elə şiş. Bir aydan çox, amma rahat andı, indi inşallah yaxşı. Elə biləm ki, bir dənə bura böyük bir kubik qoyublar qarnımın içində tikiblər. Elə də. Daş kimiyəm, valla. Nə bilim, buyursun bizim gözəl müğənimiz, Azərbaycan Dövlət Akademik Filarmoniyanın solisti Lətifə Soyuz ifası ilə xoş gəlib Lətifə, səfa gətirib. Ay qoç! Arzu kızım, ay benim arzu kızım, ay benim arzu kızım.
soyuz. Bütün arzu balalarımız üçün gəlsin. Amin. Orxan keçsəydi bu yana, Lətifə biraz ortada oturardı. O xanım da axı. Orxan, sən ki kavalersən. Amma mən onlar öpüşüb görüşənəcə, mən demək istəyirəm ki, Allah heç kimin bu qədər sənətini bir yerdə itirməsin. Ay Allah. Bütün ailənin, nəslin sənətləri itib və gətiriblər, çox sağ olsun kimdirsə bilmirəm, bizim Xəzərimizin əməkdaşlarına veriblər. Qəmər xanım, yaxından məni göstərin. Burada Rusiya Federasiyasının pasportu var. Özdə eyni adamın adınadır. Bir dəqiqə, üzr istəyirəm. Deməli, Quşaq Kisçak, Dmitri Yaroslavich Dmitri. Qabaqdan göstərin buradan. Kim mən? Hara? Kim? İslam qabağa gəldi, yeməyəcəyim isə, bura gəl. Потерян паспорт, утерян. Гражданин Российской Федерации Дмитрий Ярославич. Həmçinin burada Azərbaycan pasportu da var. Dmitrий Ярославич Bakı şəhərində 1971-ci ildə anadan olub. Dmitrinin Yeni Azərbaycan Partiyasının üzvüdür. Baxın, Rusiya Federasiyasının vətəndaşıdır. Azərbaycan vətəndaşıdır və Dmitri Yaroslavic Yasamal rayon təşkilatının üzvüdür. Çox xahiş edirəm, iş yeri var. Anası Quşaq Liliya Vasilyevna propuskudur, atistatıdır, şofer sürücülük vəsiqəsi də atasının, doğum haqqında şəhadətnaməsidir, hərbi biletidir, hərbi bilet, bir sözdən hətta ailəvi şəkilləri var. Kimdirsə bunun sahibi, gəlsin Xəzər televiziyasına bunu iki dəfə verir. Mənim işimin şəxsiyyəti 510 man pulu. Nə olar, onu da gətirin. 500 şəxsiyyət vəsiqəsi itər. Şəxsiyyəti itməz. Şəxsiyyət itəndə 510 manatı almaq olmur onu. Şəxsiyyət vəsiqəsi itib. Hə, qulaq az. Getsin asan xidmətə. Bax. Buradan vətəndaşlara elə mən də deyim bir məlumat kimi olsun ki, bilirsiniz ki, Azərbaycan Respublikası Daxili İşlər Naziri Cənab General Vilayət mənim Eyvazovun əmri əsasında yanvar ayının 1-dən etibarən, hətta məncə dekabr ayından idi, bölgələrimizdə yaşamağının əsli olmayaq. Əvvəl bilirsiniz ki, şəxsiyyət vəsiqələrini dəyişmək üçün mütləq də ki, yaşadığın yerə gedib və oranın pasport qeydiyyatından keçdiyin yerdən almalıydın. Amma indi elə bir şey deyir, Gədəbəydə yaşayan, Sakatala'da yaşayan və burada işləyən adam, əgər şəxsiyyət vəsiqəsi itibsə, ora getməyə ehtiyacı yoxdur. Asant xidmətlərinin istənilən şöbəsinə yaxınlaşırsınız filialına və oradan 3 gün, 5 gün, 10 gün üçün, yəni qiymətlər var da orada, ala bilirsiniz. Yəni burada rayona bir də gedib vaxtınızı itirməyə ehtiyacı yoxdur. Ona görə də çox gözəl olub bu və nə yaxşı ki, bizim strukturlarımızda cənab prezidentimizin dəstəyi ilə bütün insanların rahat yaşaması və bütün sosial, istər iqtisadi, istər də ki, bax, belə şeylərdə rahatçılığı ilə məşğul olurlar ki, insanlar əziyyət çəkməsinlər. Var olsunlar hər bir kəs. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Necəsiniz? Tövlə qutandı mı, təhərədi mi? Niyə təhərədin canım? Sözü düzdümədim ona qədər. Hərdən bir də bəzi müğənnilər var ki, özlərini ağıllı aparmaq istəyirlər. Yalçın, kitab dilinlə danışırlar və inan ki, heç bir dənə kitab oxumayıblar. Mən səhv edirəm, mənim bəzən televiziya diksiyam ola bilər ki, olmasa, amma mən çalışıram, öyrənim. Mən çünki bilirsiniz ki, prodüseram. Amma 3 ilə yaxındır ki, bu verişi aparamsa, deməli, burada nəsə var. Ayıbdır, bilməyib demək, ayıbdır. Mən bir dəfə burada deyim ki, Dağıstan ölkədir, Dağıstan Respublikadır. Burada nə var ki, səhv deyə bilərəm də adamam. Ölməmişəm ki, Şəbnəm Tozlu səhvdir, vay Allah. Şəbnəm mütləq də dünya xəritəsini bilməliydi. Ki, hansı müğən, heç onu qoyaq qıraqa, işğal olduğumuz günlərimizi biz çoxumuz bilirik, yox. Bilirik, yadımızdan çıxır. Toylar yadımızdan çıxmır xınalar? Çıxır, o da çıxır. Olub ki, çıxınaya getməmsən? O qədə olur ki, o qədə olub ki, gecə saat 10-da mənə zəng vururlar, axtarırlar ki, hanı Fatımə, toyun içində toy olmadı. Mən bir dəfə Elton'a 2 dənə toy yazdırmadım eyni günə. Ya yox, yox, yalan dedim. Şeyi itirdim, telefonun formatı oldu, bütün toy siyahım itdi. Yıxdım qorxa-qorxa Elton'a ki, mən neyincə, yıxdım belə deyək, yaz. Allahın dostu, filan günü filan, filan günü filan, filan günü filan yerdə. Hə, yığdım şadlıq evləri, nömrələrini aldım toysa. Yəni onun ağlında, mən itirmişdim özüm ki, hayalı, mən neyəcəyəm bu toyları, tapmayacaqım. Telefon qəddə tamaşaçısı, alo deyim, sonra elə sizlərlə danışacağım. Alo. Alo. Bərdədəndir, hər vaxtınız xeyir olsun. Xanım sabahın xeyir, sizlərə qonaqlarınızı salamlayıram. Bərdəyə buradan çoxlu-çoxlu salamlar. Sağ
Dərdən də sizlərə salamlar var. O siz hansı xanımsınız? Demişsiniz, mənim iki oğlum var, məktəbə gedənə deyir. O deyir? Yox. Aha, buyurun. Qızım, Samir Bilatvarının çox təşəkkürdür. Salamlayıram. Dərslərdə özü görə bilməyəcəkdir. Nə mahnısını sevir Samirin? Mavi gözləri. Özü mavidir, gözləri mavidir. Adı nədir balamızın? Svetlana. Svetlana. Maşallah, bərdədə Svetlana. Ona xarş eləyərdim, o bahayının mümkün çox. Başdır, Samir var bugün repertuarında o mahnı? Olur. Bugün Samir ilə balaca Svetlana üçün və bütün Svetlanalar üçün və Göygöz xanımlar üçün mahnını oxuyacaq. Çox sağ olun, minnətdarım. Yalçın, nə var, nə yox? Bax, şu biznesdə nələr baş verir? Şükür, Torik, hələ ki stabillikdir, hələ ki sakitçilikdir şu biznesdə. Aha. Bir yaxud danışıqdan söhbət açdın, Torik, bəzi müğənnilər özlərini sabahlı göstərməyə çalışırlar. Qeyri-səmimiliyi bizim tamaşaçılar, belə deyim ki, kamera arxasından, hətta sosial şəbəkədə belə paylaşımların, belə, hətta deyərdim ki, ad soyadların belə düzgün yaza bilməyən müğənnilər efirdə çalışırlar özlərini daha, belə deyərdim, tək müğənnilərindən deyil, elə xına aparıcıları da var onun içində, aparıcılar da var ki, özlərində böyük problemlər var, çıxıb efirdə insanlara. Bax, bugün insanlara yol göstərmək üçün gəri o qədər özün, bax, mən buradan açıq deyəcəyim, Xoşqədəm xanım Hidayət qızı, Zaur Baxşəliyev. Bu iki insan, Elgizi də bu siyahıya götürmək olar, çünki illərlə sosial verilişdə eləyib. Bu insanların sosial verilişdə danışmağa haqları var. Mən danışmaq istəyirəm, o mənim buna haqqım yoxdur. Niyə? Çünki mən sosialda biraz xamam, ikincisi onlar qədər Azərbaycan mediasında işlər görməmişəm, Yalçın. Və sosial yazarlar da var ki, özüm bilsin. Çünki mən bu insanların hər bir uğurlarına sevinirəm. Bax, bugün onlar ailələrə böyük problemi, bir gün içində 50 min pul yığırlar. Hansı müğənnə çıxıb bugün, deyər ki, mən bir xəstə uşaq üçün pul yığmaq istəyirəm, 10 min pul yığar. Çünki müğənnələrə inanmırlar. Stajı var, amma sən özünü bəlkə görmürsən, sən də maşallah olsun. Yəni, çox az bir... Qısa zamanda. Qısa zamanda mən baxıram, izləyirəm doğrudan da sənin o qədər yəni danışıq tərzində. Çünki bir az sən söylədin, yəni öyrənmək ayıb bir şey deyir də. Sən doğrudan da çox irəlidəsən və düşünürəm ki, bir neçə ildən sonra ümumiyyətlə çox böyük bir dəyişiklər edə bilərsən. Allah bilər, inşallah. Yalçın, bu yəni yalandan nəsə deyir, bu olan bir şeydir, bunu hamı da görür. Çox sağ ol, buyur lütfən. Və bir şey daha demək istəyərdim mən də ki, deyirsiniz ki, siz bəlkə sosial proqram aparmırsınız, ola bilər. Amma yetərincə səhər proqramında insanları çalışırsınız ki, hər zaman, çünki mən özüm də səhər-səhər izləyirəm bu proqramı, çalışırsınız ki, hansı düzgün məlumatları verəsiniz, düzgün yola çəkəsiniz və bəli, bəlkə sosial açıq-aşkar çox yardım olunmursa da, amma kameradan kənar mən şəxsən özüm də bilirəm ki, Tarix bəyin inanılmaz böyük insanlara yox, o indi sağ olsun, mənim Xəzər rəhbərliyim buna şərait yaradır bizə. Və sizə deyim ki, yeganə bəlkə səhər verilişlərindəyim ki, şov biznesdən başqa da mövzulara qoşuluram və buradan tamaşaçılara demək istəyirəm ki, gələn həftənin ya üçüncü ya dördüncü günü Azərqaz Səhmdar Cəmiyyətinin Mətbuat xidmətinin rəhbəri Ceyhun müəllim bizim verilişimizin qonağı olacaq və sizlər bütün suallarınızı həmən günü mən sizə WhatsApp nömrəmi deyəcəm, açıq aydın burada verəcəksiniz və Azərqazın mətbuat sözcüsü bizdə burada 2 saat boyunca sizin bütün, keçən dəfə bizə bilirsiniz ki, Bakı Nəqliyyat Agentliyinin mətbuat xidməti gəlmişdi. Sonra biz Azər İşıq və Azər Su və belə-belə sizə maraqlandıran sualları bu verilişdə işıqlandıracaq və nümayəndə özü buna cavab verəcək. Orxan, yeni il necə keçirtdin? Necə, neynədin, neynəmədin? Mənə bu maraqlıdır. Yeni ili əslində, Tolik Rizəm mən şov proqramlarda iştirak etmirəm. Yəni, etməməyindən də səbəbi, yəni, düşünürəm ki, yəni, müğənni şov proqramda daha çox olmamalıdır. Və yeni ildə Dubayda oldum, dostumla bərabər bir yerdə keçirtdim. Çox gözəl keçdi, çox maraqlı idi. Samir, bax, müğənnilər biraz sosial şəbəkədə, Yalçın bilir, bu günləri aktivlər nə ilə? Bu günləri sosial şəbəkədə yalnız YouTube-da kliplər maraqlı gəlir insanlara. Bugün hər hansı bir müğənni klip paylaşanda baxışı az olur. Məsələn, 10 min, 20 min, 30 min, 50 min olsun YouTube, Instagram-da. Amma Orxan Babazada gedib Burç Xəlifənin qabağında bir video çəksə ki, qəlyan çəkir, o marağa səbəb olacaq, ona 50 min adam baxacaq, məsəl üçün. Fatimə getsə Hindistanda oldu bu yaxınlarda, Qanga çayında ayağını yusa, məsəl üçün. Nəsə eləsə, Lətfə Soyuz getsə, gözəl bir çimərliyi qeybində çəkəcək, uuu, hamısı baxacaq. Səncə bugün niyə insanlara
şəxsi həyat, yəni gündə gördüyümüz məhşər işi, biz gündə durub əzimizi yiyoruz da. Yəni, bu çox maraqlıdır. Sənət o qədər də maraqlı deyir. Yox. Maraqlı deyir də? Yox, maraqlı deyir. Mən elə düşünürəm ki, düz deyim, o da maraqlıdır. Amma ki, nə bilim, o elə şeylərə baxanlar başqa bir insanlar olur. Şəxsən mən özüm... Məsələn, Elşənliyində olam, haradasa olam, məclisdə olam, paylaşım edirəm. Ancaq, yəni, mənim öz izləyicilərim dinləyir. Amma ki, yəni, belə deyək, yəni, siz dediyiniz nəsə, yəni, belə maraqsız bir şey izləmək çox olursa, valla, mən özüm izləmirəm. Yəni, mən də bölgələrdə çox olam, yəni, görürəm ki, onlar da izləmir. Nə bilim, onlar da izləyənlər, bilmirəm, ola kimlərdir. Yalçın, sən özün də görürsən, indi səhifələrimiz hamımızın var və aktivdir. Bugün səhifədə sən özün, məsəl üçün, bizim şov xəbərdə insanların ən çox marağı nəyə var səncə? Qırğına, davadalaşa? Tork, mən hesab edirəm ki, hər müğənni insanlara maraqlı deyil. Çünki elə müğənlər var, misal üçün, axtarış yeri var, Instagram axtarış yerində baxırsan, elə müğənlərimiz var ki, hətta siz Lətifə xanımı misal göstərdiniz və yaxlar ki, çimərlik yeyimində çəkdirsə, bu marağa səbəb olur. Amma elə müğənlərimiz var ki, ondan da betərini çəkdirirlər, jurnalist olaraq mənə heç maraqlandırmaq. Niyə maraqlı diyor? Biz bunlar bunu illə ki, sizə maraqlı olsunlar. Uğurlu və uğursuz simalar var, Tolik, bu, belə deyim, show business aləmində, incəsənət aləmində uğurlu və uğursuz simalar var. Hər insan mediaya maraqlı gəlmir. Elə müğənilərimiz var ki, məsələn üçün, toylar da var, amma onların, belə deyim ki, belə deyərdim, mətbuat üçün heç maraqlı deyil. Amma Fatimə hər hansı bir layihə eləsin, insanlar üçün maraqlı ola biləcək. Amma qalma-qal eləsə daha maraqlı olacaq. Fatimənin davaları da maraqlı olur. Bax, bugün Nora Suriyon, biz deyirik ki, Nora Suriyon. Nora Suriyon gündə efirlərə görünmür. Amma bu adamın yazdığı da maraqlıdır mediyaya. Davası da maraqlıdır, layihəsi də maraqlıdır. Amma səs baxımından Nuranın bəlkəmdə səsi Zemfira qədər ola bilməz, məsəl üçün də. Yəni, var da müğənilərdə o səhslər. Amma onlar kütlə tərəfindən çox sevilir. Nura çox gözəl danışıldı. Bəli, bəs mən nəyi deyirəm? Təqdimatdan çox güclüdür. İntellektual səviyyəsi çox güclüdür. Təqdimatdan çox şey asılıdır. Məsəl üçün, Nura Sürü Azərbaycanda ən zövqlü geyinən 3 xanımdan biridir. 3 xanım yox, Azərbaycanda 5, 11, 10 xanım var ki, zövqlü geyinir. Məsəl üçün deyirəm, çox zövqlü geyinir, jurnalist olaraq mənim arafandır. Özünü təqdim eləyə bilir. Tripod Nəsic, özünü təqdim etməyi bacaran xanımdır. Bəli, Tolik, bu nəinki müğənilər, bu jurnalistlər arasında da belədir. Misal üçün, mən imkan verə bilmərəm ki, hər hansı bir müğənil mənə desin ki, ə, bura gəl. Amma elə jurnalistlər var ki, müğənini onu elə də çağıra bilir ki, bura gəl. Yəni, təqdimatdan çox şey asılıdır. İnsan gərək özünə bir dəyər versin. Niyə? Müğənini jurnalisti çağıra bilməz, ə, bura gəl. Onun ixtiyarı yoxdur. Mənə kimsə deyəcə, ə, bura gəl. Deyirəm, ə, sənin atondur, gir, evdə alınadın. O qədər müğənilər olub ki, mənə deyib ki, bura gəl, mən onu qəşək başa salmışam. Onda hər kəsin yerini vaxtında bildirmək lazımdır, yerini bildirmək. Orxan Babazadədən bir dənə ifa alaq, ondan sonra söhbətlərimiz maraqlı olacaq, telefon zənglərimiz də var və bir əzdən Fatimə ilə biz İnstagramda komment oyununu oynayacaq. Buyursun Orxan Babazadə. Söyle görüm adil bərim, söyle görüm adil bərim. Niye gec gec görünürsən, niye gec gec görünürsən. Soruşmağa ayıb olmasın, soruşmağa ayıb olmasın. Niye gec gec görünürsən, niye gec gec görünürsən. Demirəmdir sən incisən, könlümün ilk sevincisən, könlümün ilk sevincisən. Bəlkə məndən incimisən, ay qız məndən incimisən. Niyə gec gec görünürsən, niyə gec gec görünürsən. Sordum seni ya
Yasemen'den sordum seni Yasemen'den dedi gelip keçti cennet dedi gelip keçti cennet gel saklama küsü menden gel saklama küsü menden niye gez gez görünürsen niye gez gez görünürsen Susar dinmez inan Eşk ateşi sönmez inan Dilde susar dinmez inan Eşk ateşi sönmez inan Mehmet Ağa dinmez inan Niye gez gez görünürsen Niye gez gez görünürsen Niye gez gez görünürsen Ay niye gez gez görünürsen ay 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 Sen söz ölen küçük kız Bir güzelliğini çabaktı seviren Hey follow
Çox sağ olun, minnətdaram. İnşallah dön də yavaş-yavaş, gəl yaxına. Yaxına gəl, bura gəl, bura gəl. Gəl də, gəl. Gələ bilmirsən, gəl. Bu boyda kran alıblar, bu boyda qoyublar. İstəyirəm, yaxından məni göstərəsən. Krupunu verin məni, yaxına gəlin. Yaxına mən gedib belə tuta bilmərəm də. Bəzi insanlar kimi 3 dəfə burnumu əməliyyat eləməmişəm ki. Bax belə, bizim həftədə bir dəfə, 2 dəfə belə bir oyunumuz keçirilir. Əslində bu oyun bilirsiniz ki, cəsarət istəyir. Düzdür, bəzi müğənnilərdə cəsarət yoxdur, amma təranə ilə, təranə sevirəm də mən bu, təranə qumralı sevirəm. Buradan öpürəm onu. Neynəyirsən bu vaxtaca, neynəmişsən, əcəb eləmişsən, əlvin içindən gəlir. Gəlin həftədə səni burada inşallah gözləyirəm. Çünki hər zaman bir üzdə olmuşsan, maskalı olmamışsan, bəzilər kimi yaltaq olmamışsan əsas odur. Və mən gəlin həftə səni burada elə Musa bəylə, elə qumralla bir yerdə gözləyirəm inşallah. Və elə mövzumuzu da qoyacağım gəlin həftəki Fatimə. Mərd və bir üzlü insanlara həsr edəcəyim verilişimizi Allah Taala heç kimi, heç kimin gözünün qarşısında aciz qoymasın. Amin. Bugün ürəyim açılıb, canlarım mənim. Amin. Bəlkə birinci Fatimə ilə başlayıq. Fatimə bir də orada bir tıngıldadın. Dəvət edeyim bura. Gəl, gəl ay elgələr qızı. Ay gəl, ay elgələr qızı. Oyunumuzun şərtlərini bilirsən, Fatimə. Deməli, burada belə bir şeylər var ki, məsəl üçün, sən nəyisə yazmaya bilərsən, burada pul süpürə bilərsən, bu dəfə şvabrin olmayacaq, əlin olacaq, cəza var, 10 dənə istiyot yiyə bilərsən, yumurta içə bilərsən. Yəni, o da bilmirəm, valla, mən neçə gündür xəstəyəm deyə. Sualları da, cəzaları da, hətta müğənnilərin adlarını da azad yazır. Bir dənə ad vardı orada, o adı istəmirəm olsun, çünki o addan allergi olurum, çünki simasızın biridir o. Buradan da ona demişəm ki, inşallah çalışacağım bu günüvü sənin burnundan gətirim. Çox peşman eləyəcəyim sənə. Çünki o 3 dəfə əməliyyat elədiyim burnuvu çox yerlərə soxursan. Bu ulduz sualıdır da, hə? Azad, bu sual. O burnuvu çıxardı soxduğun yerdən. Burnuvu çıxardı soxduğun yerdən. Yoxsa o padruqaların var ya, sənə tərifləyirlər yalandan. Onlar sənə kömək ola bilməyəcək. Fatimə. Yox, burada beləyir səni. Nə, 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 Fatimə, 1, 2, 3, 10 dənə, 10 dənə, daha 9 dənə. Bu popülər müğənnilərin adı, istəyirsən özün qarışdır. Yalçın, bura gəl, gəl bura, biraz şey olsun, gəl burada deyəm, ortada deyəm Fatimə. Yalçın, bunu götür, qarışdır əlini, yo, o yandan, Fatimə orda. Qarışdır bunu ki, birdən deməsin ki, tuvalet bilir, nə bilim, nə. Hamısı da eyni adlardır, Fatimə. Yox, valla yox, Lətfə də bir yerdən oynayacaq, elə şey yoxdur, tez-tez vaxtımız getməsin. İndi qoy bura, Fatimə oradan birini seç, bir adın birini seçkinə. Smiliklərdən birini bilir, yox, götür, Lüboy bilir, ad, zərf seç. Allah. Zərfi aç və içindəki adı çıxart. Vay! Ay, yox, ha, elə bildim, xınan oldu, elə bildim, xatındı, sevindim. Məncə problemi yoxdur, qonşusudur. Yox, mənim canım ürəyimdir, bax, ürəyim, ürəyim. Xatirə İslam. Əslində, ürəyindir, sən yazmışsan da, eləmə orada. Hamısı xatun yazıydın da. Elə şey yoxdur, bizdə yalanda. Mən də xatirə isə bir şey yazmalıdır. Yox, bax, burada 5 dənə sual var. Əllərimə bax. Comment. Səhifəsində girib yazmalısın, burada da 3 dənə cəza var. Ya komenti bir seç gör, yaza bilərsənsə yaz, ya da bu 3 cəzadan birini elə. Amma cəzaları burada eləməlisəm. Bunlardan birini seçsin, Tori. O, bilmirəm, bax, yox, burada da seçə bilər, o özü bilər. Xatirə xanımız adını çıxardırıb. Mən o cəza seçirəm. Deyəm, bir dəqiq gözlə. Hop, cəzalar hazırlansın. Mən cəza seçirəm. Deyəm, yox. 4 dənədir. Fatimədən komenti seçmir edəm. Deyir, Fatimə. Bəlkə komment elə komment olacaq, sən rahatca yaza biləcəksən. Yox, yox, orada sizə yaxşı komment olmur. Sən elə gəl, bizdə tərbiyyəsiz komentlər olmur. Yox, ağır. Biz bəzi tərbiyyəsiz aparcılar kimi deyirik ki, yaza bilməsən, bunun qoşu. Gedirik, axşam gələcək əliyyən klublarında oturaq, sonra gələk səhər efirdə başlayaq danışmağa. Məncə bir dənə komenti seç, sonra cəzanı seçək. Burada nə var ki, bəlkə pis şey deyirik. Seç buradan birini, valla yazmırsan ki, yazandan sonra gedir ona, qəbul eləmirsən ki, bizdə Faik Ağayevində komedi çıxmışdır, yaza bilmərəm, götürür cəzayla. Heç vaxt kiməsə, yəni pis komedi yazmamışam. Pis deyil bizdə. Yəni, belə də, yəni, görməmişəm o yaxşı komedi yazan, hamısı pis yazıb da. Yəni, nəsə yazıblar ki, aynəm, sən nə pissən, sən nə gündəsən. Ayqız, seç birini. İndi mən sən səhifə yazacağım ki, sən nə gündəsən. Yaz da, sən mələk. Yaz, yaz, götür. Götür, vaxtı uzar, birini seç. Yaxşı. Aç. Bəsdir
da mənim dalımca danışdın. Hə, salam. Ardı, ardı. Mən danışsam, cəmaat çıxa bilməzsən. Vay, vay, mən bunu necə yazım indi? Xatirə məncə bunu ciddi qəbul eləməz axı. DJ Fatimə biləcəkdi ki bu. O da mənim kimi istənəndir, tez yox. O da yazar ki, az mən ağzımı açıb səndən danışsam da. Elə bir ki, güya, yox, cəza buradadır, cəza seçəndə. Xatir, sənə görə. Cəzalar amma burada eləməlisin. İstiyor, 10 dənə istiyor deyəcəksən. Nadir Qafarzada burada ağlamışdı deyir. Yəni ki, bilsən bu nədir? Bu dost həmrəyliyi. Ya deyirlər canından keç, ya da ki, malından keç. Ya yazma. Cəza. Seç. Hansını istəyirsən? Ay Allah, 10 dənə bu acı istiyorsun. Bunu yedizdirərəm buna. Bak, burada yazıq smaylik var. Yo, o bilinmir. Ay, güzel, mən yapışdırmışam əlimdən. Hiç bilinmir nədir, valla. Burada ağlayır. Fatimə, indi mən sizə ağlatacağım. Onlar değişmeyiz sonra. Yok, her şey yok. Mama, bir yumurtanı ye. 5 dəçi yumurtanı içeceksen. Ha, içerim. 10 Getirin bildirçin. Aa, doğrudan. Azad. Ama istiyor da olmazdı. Azad, bu neydi? Bildirçin yumurtalarını verin. Sesim açılar da. Oh. Bildirçin. Vay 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 vay. Çok yumuşak, çok. Fatime gel. Bildirçini. Da. Mındar da ama aslında. Ay mama. Çok mındar yumurta, özü kaynanmamış. Bence, sence bildirçin yumurtası ne olabilir? Fatime sana göre gör ne inir. Fatime bir bir sındırırsan. İçirsən, sındırırsan, içirsən. Say, ha, say. Yavaş, yo, yo, iç, yarıb, arabat döyürsən, bunu bir eləyək, sındırıb, içə bilərsən. Bir dənə belə dın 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 eləyəm də. Bir şey eləyəm də, yuxu, biz aşağıdan qoymuruq. İç, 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 iç. Yo, içməlisən. İçməlisən, Fatimə. Yo, mənə fərqi yoxdur, bö, mö. Az bu köylədən döyür, ölüb eləyər, ha. Bu iki həftə bundan qoyur, az. A, təzə deyə həzə. Az. Üstümə kusma çəkdə bunu. Asol bit gibi vedire getirin buraya. Yo, 5 tane. Yo, buraya gel. Git, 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 git. Kaldı 3 tanesi. Az kusarsa buraya. Az Nadir, köy nedir bu? O da böyle kalan. O vaktan kalan döyüyor. Sen Allah ölü bir yer. Gel buraya. Ay Allah. O defeden kalan ölü bir Ay Allah, anasıydı mənə bir. Ay oğlum, səni par... Allah, mama. Bir de mənə sən bir. Mənim kızım sənin o müğənlərindən deyil, ha? Sənə qurban olun. Yemeği pişir gəlim, öz ətdən başqa işini yemirəm. Üçü də qalıb, Fatimə tezir oynama. Balacasını götürüm də. Fərqi yoxdur, az bildirçin, bildirçin də balacası böyük. Ölərəm, içmərəm. Fatimə, iç, içində bildirçin də var. Yəni, görüm, bir dən baxım. Çürümüşləri də olur. Yox, ay kız, təzədir, deyir Natiq. Helə şey, köyünə verə bilmə. İç. İğnəsini içə bilməyəcəksən, iç. Az iç. İkisi kaldı, ikisi kaldı. Üreye geçeyim. Ay Allah, bütün el sana buzdu. Yavaş. İçine bildirçin özü de var ha. İkinci dahtı diye ya. İkinci dahtı. İç, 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 iç. He, bu böyle. Bir tane kaldı, ahırıncısı. Üstüme de getirdi ya. Yaxşı ki soyuq diyeyim. Ürəyiniz yani çok sağ ol ki yani istidir. İstini istiyor da benim üstüne. Yaxşı, bunu sən işlə. Yox, yox, olmaz, burada elə şey yox, burada. Bu da təzdə döndü, o da Nadir Qafarzada dedi ki, mən flanskiyasə görə burada özümü qurban verirəm. Ba, onu içməlisəm. Bir dənə dadına bax. Yox, mən, yox, hay qız. Mən belə yumurta içmişəm, qoqul moqul, bunu içə bilmərəm. Su iç qayğına olsun, bir axıncısı qalıb. Xatirəm. Sənə görə. Onu axıracaq iç. Bravo, Xatirə, Fatimə, buyur. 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 Ama diyen diye çay içmeyeyim. Ağladığın az fırına niye ağlıyorsun? Ağlamadım. Gel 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 iç. Hiç hatıra sana göre onu bilin yiyin. Ben zorda bir olsun ki. Bak görürsünüz dostluk bak böyle bir şeydi. Ama biz, ama biz. Her bir telefon. Hele yok. Lütfen. Sen şurada var abi indi temizliğin oranı düzeldi. Lütfen klip çektirdin. Bəli. Neçə vaxt ərsiyə gəldi klipin? Fatimə telefonunu veriyor özünə. Buyur. Ay, demək 3 il idi ki biz artıq klip çəkmirdik. Əslində az öncə də qeyd elədiniz ki, istəsəydi çəkərdi əlbəttə ki, amma mənim ürəyim istədiyim dərəcədə olmayacaqdı. Aha. Çünki artıq beynimə qoymuşdum ki, bu harici mini Hollywood olmalıdır. Bəli. Bu çox professional bir iş olmalıdır. Aha.
Və çox şükür doğrudan da rejissor Manar Hüseynovla bərabər oturduq, çox düşündük. Və mən deyim, bir il ərzində bunun işi gedirdi və hər dəfə ssenari değişirdi, hər dəfə fikir değişirdi, ideya değişirdi. Və daha sonra qərarlaşdırandan sonra artıq başladı çəkilişlər. 5 gün çəkiliş çəkdi. Oyuncular, aktyorlar doğrudan çox əziyyətli bir çəkiliş idi. Çünki səhər başladıq və digər səhər bitirirdi işləri. Klibi çıxardıq. Çox şükür media tərəfindən, bizim dostlarımız tərəfindən ki, çox professional media nümayəndələri oradaydı ki, mənim çox sevdiklərim var. Yalçın və digərləri, məsələn, mənim üçün önəmlidir ki, onlar mütləq olsunlar orada. Çünki onların fikirləri də onda mənim üçün çox önəmlidir. İnstagram səhifəçilərindən orada yoxdur. Bəli. Lətfi, kimlər sənin uğuruba sevindi sənət yoldaşlarından? Çox maraqlı bir şeydir ki, məsələn, mən düşünürdüm ki, məsələn, çünki mən kiminsə yaxşı işinə baxanda... Mən kiminsə yaxşı işinə baxanda həmişə deyirəm ki, ay, maşallah, nə yaxşı iş gördü və daha da həvəsləm, deyirəm ki, mən bundan da yaxşı iş görmək istəyirəm. Amma mənə bir şey çox qaranlıq qaldı ki, məsələn, mən heç gözləmədiyim, heç anlamadığım, məsələn, mənə deyirdilər ki, kişi paxıllığı var qadınlara qarşı, mən onu anlamırdım ki, o necə ola bilər. Amma hər halda, çünki o çox vaxt, yəni paxıllıq və yaxud nəsə bu qadınlarda olan bir xüsusiyyətdir çox vaxt. Məsələn, kişinin qadına olan paxıllığı hər halda bu, onun xəsiyyətində hər hansı bir qadın nüansları madamlığın madamlığın bir orada büjrəsi gəlir. Bəli, bəli, bəli. Yəni, nə paxıllıq hiss elədin kişilər sənə elədi, bəzi müğənilər? Məsələn, bəlkə çox adam elə bilir ki, mən bilmirəm. Çünki, məsələn, YouTube-da bizim artıq demək olar ki, qoyduq klipimizi və görün ki, ora panel dislike. Və IT-şniklərlə bərabər oturub, 10 dənə profil açıb və nə gəldi, ora yazmaqdır. Aa, sən YouTube-un altında bir şeylər. Çünki mən məsələn bir şey bilirəm ki, mən klip izləyirəm, deyək ki, bir tamaşaçı olaraq, bir klipi bəyənmədim, onun altına atıram ki, filan şey, filan şey, filan deyir və uğursuz alınıb, deyərəm, çıxaram, bir daha o klipi izləmərəm. Amma məsələn, klipin altında... İnsan nə qədə girər komik yazar? Hər bir saatdan bir. Məqsədli şəkildə. Bütün yaxşı yazılar, məsələn, xaricdən yazılar və yaxud bizimkilərdən yazılar, yaxşı şeylər. Bütün hamısının altında başlayırlar ki, pis, mənfi fikirlər. Yox, siz düz demirsiniz. Falan şey, falan da. Aa, insanların fikrini dəyişmək istəyirlər. O kimdir? Əlbəttə ki, Daraqaya, mən çox yaxşı bilirəm sən kimsən və demək istəyirəm ki... Daraqaya. Daraqaya. Kişi də olsun, o Daraqaya deyirsən. Bəli. Amma demək istəyirəm ki, mən bilirəm sən kimsən və heç də uğraşmayla çox. Çünki çox çirkinləşirsən. Fatimə, bax görsən, qadın deyir ki, mənə kişilər paxıllıq edir. Sənə bugün paxıllıq edəyən çox kişilər deməyək, indi qadınlar da çoxdur. Bugün sən özü hansı statusda görürsən? Bax, Fatimə Fətəliyeva bugün xınalar içində ən tələbatlı özü sayırsamın? Tövlük, mən heç bir zaman bilirsiniz ki, yəni məndə o bir şey yoxdur da ki, ha, mən beləyəm, filanam, nə? Mən həmişə işimlə, zəhmətimlə, qaça-qaçımla, yəni özümü görsədən bir xanım olmuşam. Bəli. Amma qaldı ki, belə deyək də, yəni bu işin sferanın içində bir neçə sayılı xanımlar var ki, yəni özünə hörmət eləyən, özünü doğrudan da bu işdə... Kimdir o adını çəkə biləcəyi xanımlar, özünü sayanlar? Yəni bir neçəsi var ki, doğrudan da. Kimlər? Valla... Xuraman Şuşalı. Onlar əslində mən heç vaxt eşitməmişəm ki, mənim adımı çəksinlər. Heç vaxt. Dəfələrlə kiməsə olaraq... Mən Xuraman adını deyərdim, çünki bağlarına çörək pulu qazanır. Xuraman Şuşalı doğrudan da, yəni, belə deyək, həm ailəcanlı bir xanımdır. İnstagramda da biz birbirimizi izləyirik, mən görürəm də. Həm də həqiqətən də Allah talı ona gördüz ki, yəni, başqa bir Xuraman Şuşalı başını bağladı və Allah ona... Ruzu verir. Və xayiş elədi bu yaxınlarda mediyadan ki, mənim başı açıq şəkillərim var. O vaxtı cahil vaxtım olub, qısa bir ətəkdə. Allaha bədaha eləmişəm mən başımı bağlamış. Silin onları Allah xatirinə, yəni silin. Görürsünüz, yəni mən bunu həmişə deyirəm ki... Bəzləri burunlara əməliyyəti olundan sonra xayiş elədi ki, köynə şəkillərini silsinlər.
yekə burunlarıyla. Xına müqəddəs olduğuna görə də Allah təala bizə bu ruzunu verib də. Yəni neçə il verib, nə qədər verib, bəlkə 5 ildən sonra. Bax elə dünən yox, Sıraqi mənim yanıma bir bəylə gəlin gəlmişdi. İnşallah martda xınalarını eləyəcəm. Mən də hər zaman o bəy gəlin gələndə mən özüm onlarla o səmimiyyəti qururam və onlarla artıq dostlaşıram. 1 saat, 2 saat, yəni 5 saat yaddan çıxır, söhbətləşirik. Deyilə Fatimə xanım, sizin işinizin də yəni strukturu çətin olsa da, amma artıq bir neçə ildən sonra başqa bir işdə yəni düşünməlisiniz. Çünki bunun da vaxtı bitəcək. Yəni həmişə xına yaxdı, yəni dəbdə olmayacaq. İndi hə, indi hamı bir-birinə də bir ki belə deyir. Bu yaxınlarda kanalların birindən eşitdim ki, Fatiməyə bir atmacalı söz atıblar ki, bəzi xanımlar baxın, boşanmaq, ikinci dəfə ailə qurmaq bu ayıbdır. Əlbəttə. Əri ola ola gecə saat 12-də gedib qəlyan çəkmək kişilərlə kabinetlərdə bax bu ayıbdır. Yəni əri olmayıb, mənim anam da atamdan boşanıb. Bilmək olmazsa, mənim anam, bacım ailə qurar, boşanar. Mən özüm ailə qurub boşanmışam. Vay o adamın halına ki, əri evdə gözləyə-gözləyə özü kişilərlə gedir saat 12-də oturub qəlyan çəkir qəlyan xanalarda. Yəni, vay onların halına. Sonra Fatiməyə söz atırlar ki, ərindən bu. Fatimə ərindən boşanıb, təzdən bir handa bir oğlan ərə gedib, ondan bir oğul doğub və oğlun böyüdür və bu günləri xınalara gedir. Sizin kimi cadı pilti ilə məşğul olub, bütün günü gedib onun bunun evini yıxmır ki. Və mənim doğrudan da... Sizin kimi öz ailəmizin problemləri qala-qala, öz nəslimizdəki problemlər qala-qala gəlib cəmaata ağıl qoymur ki, Fatimə. Yox, mən kim mənə nə deyir, kim demir bilmirəm. Allah özü görür də. Yəni, mən heç kəsin nə cavabını vermək fikrindəyəm, nə onların o söhbətlərinə, yəni... Yəni, nə təsdiqləyənəm, bilmirəm kim nə deyir. Heç mənə maraqlıq da deyir. Amma bir onu bilirəm ki, bir onu bilirəm ki, Allah hamının ürəyinə görə versin, necə də verir. Bu günləri məni tanıyan bilir ki, zəhmətkeş, balaca ürəkli olan Fatimə heç kimin nə çörəyini əlindən alır, nə heç kəsə pisti eləyir. Allah hamıya o qədər iş versin ki, xına yaxdı mərasimlər olsun ki, məclislər olsun ki, Fatiməni yəni yada salmasın. Mən burada yeganə bir söz demək istəyirəm ki, ona demək istəyirəm ki, mənim müğənnimdən əl çək. Mənim müğənnimin həndəvərində dolanma. Öz üçündən məşğul ol, yoxsa mən sənin üçün kimlərlə ki, bu vaxta üçün dava eləmişsən. Mən onlardan çox fərqli insanım. Mənim itirəcəyim bu həyətə heç nə yoxdur. Sənin itirəcəyin nələrsə varsa, mən sənə demək istəyirəm ki, ağıllı ol. O yekə burnu və əməliyyat edirdin, balacalaşdırdın, getdin piylərini yığdırdın. İndi sənə nə bilim, adam yerinə sahib bir dənə efir veriblər sənə. Amma mənim müğənnimdən gözüvü çək. Yəni, elə demək ki, çıxım sənin evdəkilərin qabaqlarına, olaraq xoşa gəlməyən bir söz deyim. Ağıllı olmazsan, payıva alarsan, necə ki, dünən gecə zəng vurdum, rəhbərliyi verə dedim ki, itivizi qapımızdan yığışdırın. İtibüz qapımızdan yığışmazsa, mən onu bir dərəmiyyə saxladırım. Ya onun qulağını kəsərəm, ya da onu başqa cürə edərəm. Ona görə də ağıllı ol, bir də mənim müğənnimin ətrafında dolanma. Arzuları müğənnimlə, bütün arzuların inşallah ürəyində qalsın. Yaxşı, gəlin biz vaxtı uzatma da, Lətfə Soyözdən bax bu mahnını alaq. Alaq, Azad, həm bu kripti izləyək, ondan sonra mən sponsorlardan danışacağım. Buyursun.
kimin? Mənimdir bədənin deyindi kimin? Verilişimizin baş sponsoru dəyişilməz olaraq Femina Xəz Dəri Qalereyasıdır. Femina, bilirsiniz ki, 20 ildir ki Azərbaycanda fəaliyyət göstərir və 2020-ci ildə də sizi hər zaman yeni kolleksiyalarla sevindirəcək. Hal-hazırda Femina'da Avropa və Asiya ölkələrində hər il keçirilən sərgilərdən ekskluziv modellər gəlib və xanımların ixtiyarına verilib. Bəylərimiz də Femina'dan istədikləri ölçüdə, istədikləri modellə xəz və dəri geyimləri özlərinə ala bilərlər. Müştərilərin rahat alış-veriş etməsi üçün daşınma və çatdırılma xidməti də var. Femina yaraşır hər bir xanıma. Verilişimizin xüsusi sponsoru isə Kratos ailəvi restoranıdır. Kratos hər zaman öz şov proqramı ilə və öz xidməti ilə seçilən bir restorandır. Çünki bayram günləri möhtəşəm şov proqram var. Siz də öz əzizlərinizlə gedə bilərsiniz Kratosa və orada Respublikamızın xalq artisti Faiq Ağayev başda olmaqla bir çox sənətçilərimizi bayram günləri görə bilərsiniz. Mükəmməl akustika, dizayn və ən əsası yadda qalan ad günlərimizi, xınayaxtlarımızı, toylarımızı, hətta korporativ məclislərimizi bu gözəl zalımızı bağlatdırıb orada keçirdə bilərsiniz. 055 206 08 05 055 55 80 80. Növbəti verilişimizin xüsusi sponsoru isə Vipeko Sonsuzluq Mərkəzidir. Elnura xanım Mustafayeva illərlə də təcrübəyə sahib olan bir sonsuzluq uzmanıdır. Sizin də ailənizdə belə bir problem varsa mütləq də ki peşəkar həkimlərimizə müraciət edin. Onlardan da biri Elnura xanım Mustafayevadır ki, ilk öncə Allahın, sonra da öz tibbi biliklər nəticəsində sizin də ailənizdə körpə səsi gəlməsinə vasitəçi olacaqdır. 077 335 77 67 və 077 365 77 67. Nömrəsi zəng vuraraq Baku Medical Plaza'nın 6-cı mərtəbəsində yerləşən VPK-ya gedin və xoşbəxt gələcək üçün sonsuzluğa son qoyaq. Verilişimizin növbəti sponsoru isə Patrontumlarıdır ki, Patrontumları yeni çeşidləri ilə xidmətinizdədir. Zırpı və 4D adlı yeni çeşidləri Rusiyadan gətirilmiş xüsusi iri dənələri tumlardır. Yerli istehsalda ilk dəfə qapağı zamokla açılıb bağlanan xüsusi keyfiyyətə malik olan paketlərə qablaşdırılır. Üstünlüyü odur ki, qapağı açıb istifadə etdikdən sonra qalan hissənin dadı dəyişmədən saxlamaq olur. Bütün satış nöqtələrindən ala bilərsiniz. Embavuts Azərbaycan ən böyük mebel sektoruna sahib olan bir brendimizdir. 57 filialı ilə sizlərin xidmətindədir. 37-si bölgələrimizdə, 20-si isə Bakımızda yerləşir. Hal-hazırda məhsullarımızda 18 ayadək faizsiz kreditlə əldə edə bilərsiniz. Yataq otağı, qonaq otağı, uşaqlar üçün otaq, mətbəx mebeli, yumşaq mebelləri alın və ailənizlə bir yerdə evinizdə xoş firavan günlər keçirdin. 126-ya zəng vurub ətraflı məlumatı öyrənə bilərsiniz. Qayıl Gəlinlik və Gözəllik Studiyasının VIP toya hazırlaşan xanımların ən sevimli məkanıdır. Xətay metrosunun tam çıxışında 2 mərtəbəli böyük bir wedding gallery demək olar buna. Çünki qiymətləri çox münasibdir. Toya hazırlaşan qızlarımızın kampaniyamızdan yararlana bilərlər. Yəni bu nədir? Kampaniyada nə var? Kampaniyada odur ki, gəlinlik paltarı icarəyə götürəndə Qayıl Gəlinlik Studiyasının vizajistləri və stilistləri sizə toy üçün makyaj və saçı hədiyyə edəcəklər. Heç tərəddüd etmədən Süleyman Vəzirov İ22 ünvanına gedin və oradan da istədiyiniz gəlinlik paltarını seçə bilərsiniz. Evrolüks Azərbaycanda 20 ilə yaxındır ki fəaliyyət göstərir və hal-hazırda 82 ekran Smart TV ayda cəmi 24 manat, paltar yuyan ayda cəmi 38 manat, kondisioner ayda cəmi 40 manat, qab yuyan ayda cəmi 44 manat, soyuducu isə ayda cəmi 54 manat ödəyərək ala bilərsiniz. Nağd alışda isə malın dəyərindən 40%-nə qədərini bonus qazanacaqsınız. Günay Əliyev isə bilirsiniz ki, hal-hazırda tələbələrimiz üçün gözəl kampaniya keçirdir. Yanvarın 19-undan fevralın 19-una qədər eksimen lazer əməliyyatı 1200 manat yox, 999 manat. Endirimlərdən yararlanmaq üçün Instagramda 3 dostunuzu tag edin, daha sonra 050-850-8500 nömrəsi ilə müayinəyə yazılın. 8-ci kilometrin ərazisində Qaraqarayevə yaxın, Bakıxanova, Qaraşxur qəsəbəsinə, Əhmədliyə yaxın o regionun ən böyük 1200 kvadrat metr sahəsi olan Peristyle
spa mərkəzidir. Burada kosmetoloji xidmətlər, lazer epilasiyası, fitness, aerobika, milli rəqs, bütün növ spa xidmətləri xanımların ixtiyarına verilir. Yeganə məkandır ki, bura bəylər gedə bilməz. Hətta xanımlarımız bilir ki, toydan əvvəl özləri üçün henna partisi deyirlər, eləyirlər. Orada gözəl sauna var ki, gedirsiniz ora, orada işləyənlərin hamısı xanımlardır. İndi bir bəyimiz var orada, o da saç ustasıdır. Növbəti sponsorumuz Xətai Estetik Klinikasında plastik estetik əməliyyatların yüksək ixtisaslı doktoru Sami Sami tərəfindən icra olunur. Klinikada rinoplastika əməliyyatı ən son metod ultrasonik üsulla həyata keçirilir. Bununla yanaşı açıq və qapalı üsulla da burun əməliyyatları da keçirilir. Bu əməliyyatlarda çəkicdən istifadə edilmədiyi üçün ağrısız, göyərtisiz, ideal buruna sahib olmaq mümkündür. 012-490-83-61, mobil telefonu 050-245-85-60. Qışın ən gözəl fürsətini harada tapacaqsınız? Karacada tapacaqsınız. Çünki yanmayan, yapışmayan və cızılmayan Karaca biyagranitlərin cızılsa nəyə cızılır qiyməti? İndi 7 parça biyagranit qazan, dəstəyədə cəmi 9 manat. 90 qəpik, üstəlik də 2 il zəmanətlə gəncəmizdə də Karacamız fəaliyyət göstərib. Təşəkkür edirəm mən bütün sponsorlarımıza ki, bizimlə bir yerdədirlər. Amma Orxan əli boş gəlməyib, ekskluziv klipi ilə gəlib. Sözlər musiqi kimə aiddir? Fərid Kərimini buradan salamlarım. Fərdi biz də salamlayırıq buradan. Çox gözəl və Həsən Babayevə təşəkkür edirəm sözlərə görə. Klipə görə də Anar qardaşımıza təşəkkürümüzü bildirəm. Lətifə, sənin klipində Şəhriyar Əbilov çəkilib. Bəli, Şəhriyar Əbilov çəkilib. Çox-çox minnətdaram ona. Çünki, inanırsınız, bir zəngə, biz Şəhriyarə zəng vurduq ki, Şəhriyar, orada əslində biz çox düşündük kim ola bilər. Amma dedik ki, məhz sənin simana ehtiyac var. O mənim orada həyat yoldaşım idi. Bəli, və o da... Nə cəb ehtirama istəmədin ki, ehtiram gəlsin? Sənin axılından bir obraz kimi. İstəyərdim. Sən klip biraz eləyib ki, yəni ki, bilməyəm, onun obrazına çox da uyğun olmaya bilərdi. Ehtiram mənim səhətində problemlər. Allah can sağlığı versin. Amma ki, Doğrun Şəhriyar sağ olsun, çox da gözəl oynadı klipdə, həqiqətən də. Sözlər Simo Çələnə bilinirdi. Bir də bir şey demək istəyirəm ki, bəli, bu Rammstein-ın musiqisidir. Mən zətən bunu əvvəldən də söyləmişəm. Bir çox dünya dillərində bu tərcümə olunub və ifa olunub. Rus dilində belə bu ifa olunub. Bizdə də yazılar ki, siz bir çox adam üçün Rammstein-ın kim olduğunu bilmir. Çox sözü Alman dilində. Birincisi, Alman dilində bu mahnı uşaq qorxuları haqqında gedir sözləri. Biz bunu, çünki ədəbiyyat fərqlidir. Biz onu deyəmərik ki, ey gecə yatan uşaqlar, biz siz kravatınızın altından belə bir qorxulu bir şey çıxacaq. Əbiyyətmalar çıxacaq sizin kravatınızın altından. Biz bunu öz dilimizə bir qadın hekayəsi olaraq bunu anlattıq və göstərdik. Bir qadının, belə deyək, dramı deyək, bir qadının xəyanətlə özləşməsi deyək və öz yanaşması. Və bir kitabın 5 cür filmi çəkilə bilər. Bir kitabın, bir ssenari 5 ayrı-ayrı tamaşası qoyula bilər. Fərqli düşüncə və fərqli yanaşmayla. Ona görə mən demişdim ki, bir az daha siz demişkən yalandan o savadlı, o Google-dan sözcükləri götürüb yazmaq və yaxud söyləmək. Ensiklopedik sözlərdən istifadə etməyin. Biraz daha vizyonunuzu genişlədin və baxın, ümumiyyətlə, dünyada nələr baş verir. Orxan, buyur, sənin də yeni ekskluziv klipin xeyirli uğurlu olsun inşallah. Buyur, atın, gəlsin həm klipi, həm Orxanın ifası. Ayrılıq gedər Bəsdir daha məndən bu qədər Yoxluğunda hər günüm kədər Gəl Həzrətimlə parçalanmışam Sənsizliyə artıq tanışam Çünki eşq odunda yanmışam Qəlbim səni verməz ələ, səni axı sevdim belə Varsan ruhumda sən hələ Qismətinlə, taleyinlə, sevgi dolu hislərinlə Yenə mənə hər şeyinlə gəl Dayanmasın
daha zamanı. Kollarında her gün uyanır. Söz ver, beni seveceksen iki dünyada. Söz ver, suyum olacaksan kuru sehrada. Söz ver, her şey güzel olsun bir ömür. Söz ver, beni seveceksen iki dünyada. Söz ver, suyum olacaksan kuru sehrada. Söz ver, her şey güzel olsun bir ömür. Daha menden bu kadar. Yokluğunda her günüm keder. Kalbim seni vermez hele. Seni ahı sevdim bile. Varsan ruhumda sen hele. Kismetimle talihinle, sevgi dolu hislerinle, yine bana her şeyinle gel. Dayanmasın daha zamanım. Kollarında her gün uyanır. Söz ver, beni seveceksen iki dünyada. Söz ver, suyum olacaksan kuru sehrada. Söz ver, her şey güzel olsun bir ömür. Söz ver, beni seveceksen iki dünyada. Söz ver, suyum olacaksa kuru sehrada. Söz ver, her şey güzel olsun bir ömür. Ben ona saadet arzulayıram.
ona arzum budur, sevsin, sevilsin. Yaşasın ömrünü məhəbbət ilə, getdi ocağın qədrini bilsin. Qorusun eşkini sədaqət ilə. Ey mənim günəşim, ayım, ulduzum, əzizim, ürəyim, nəfəsim, canım. Bəxtəvər gəlin ol, xoşbəxt ulduzum, bir ana olasan, ay gəlin xanım. Ey mənim günəşim, ayım, ulduzum, əzizim, ürəyim, nəfəsim, canım. Bəxtəvər gəlin ol, xoşbəxt ulduzum, bir ana olasan, ay gəlin xanım. Xanımlara xoşbəxt olmağı nəsib edəsin inşallah. Xoşbəxtçiliyi Allah Taala heç bir ailədən uzaq görməsin. Çünki buyur. Bir çoxlar deyir ki, Fatimə niyə oxuyur? Bax, Fatimə bu mahnını əcəb eləyir. Bu mahnını sübut elədi ki, bir çox müğənnilərdə yaxşı oxuyur. Bir çoxları şeir deyə gedib xına apara bilirlər. Fatimə niyə oxumasın ki? Ya bu günləri mən xahiş elədim ki, Fatimə bu mahnını oxusun. Əslində doğrudan da Yalçın məndən çox xahiş elədi. Çünki həqiqətən mən burdan elə bizim dəyərli dostlarımıza, Vüqara, dəyərli bizim meyxanaçı ustamız, təşəkkürüm bildirəm gözəl sözlərə görə və bizim dostumuz Nazim. Var olsun, Hacı Nazim. Bu cür gözəl, bəli, Hacı Nazim bu cür gözəl bir musiqini yaratdılar. Rüsa, üzr istəyirəm. Sami, təbrikim vardı bugün. Kiminsə ad günündə dedim, bayaq yadıma saldım, ayıb olar. Bizim dostumuz, qardaşımız, dəyərli müğənnimiz Rövşən qardaşımızın balasının bu günləri 3 yaşı Allah mübarək olsun. Onu təbrik edirəm. Yusuf balanın əllərindən öpürəm. Və Mikayıl qardaşımıza buradan salam göndərəm. Və bir azdan da yeni bir mahnı oxuyacağım. İnşallah. Sami. Arzu Abbasova dərin təşəkkür edirəm. Bax, sualım sənədir. Bugünkü gün show biznesdə, bunu bir dəfə vermişdim mənim sizlərin. Dostluqlar var. Bax, görürsün, biz burada reklam arasında kimlərlə, hətta mənim problemlərim var, bunları edir. Yəni, var mı səndə də elə şeylər olur ki, özünü həll edirsən problemləri? Ümumiyyətlə, problem deyəndə, yəni məndə, belə deyəm, mən bir az qırağam. Çünki mən ən əsas odur, başımı salmışam aşağı, valla. Toylarıma gedirəm, şənliklərimə gedirəm, gəlirəm. Amma elə şeylər çox olub. Məndə əvvəl çox olub elə şeylər. İndi amma şükür Allah elə şey yoxdur. Çünki biraz əvvəl yolumu kəsən çox olub, paxıllığımı çəkən. Çox olub, o qədər olub. Bu gözlər Lətfə xan deyir ki, bəylər də var paxıllığı çəkir. Orxan, bəy xanımın paxıllığını niyə çəksin? Yəqin ola bilsin... Bəy deyirdi o. O bəy deyir. Ümumiyyətlə, yəni, sənəçilərin, qadınların paxıllıq çəkməyə, yəni, düzgün bir şey deyil. Amma əgər paxıllıq çəkirsə, ola bilsin ki, keçmişdə nəsə böyük bir problemlər baş verir. Aralarında nəsə bir anlaşılmazlıq olub ki... Lətfəsən yavaş ölkər bura. Anlaşılmazlıq olub ki, yəqin onun paxıllığını çəkir. Yoxsa beləlçi ilə paxıllıq çəkirsən bir şey yoxdur. Nəinki bəylərdə, xanımlarda, bu şovbiz aləmində paxıllıq, belə deyərdim, 80% müğənnilərimizdə var. Hətta birinlə müsahibə eləyirəm, digər zəng gəlir ki, onun üçün, niyə onunla müsahibə elədim? Mən də ona çatdırmaq istəyirəm ki, yəni mən jurnalistəm, heç kimi sözünü oturub durmuram ki, kim nəsə müsahibə eləmək olar, kim nəsə müsahibə eləmək olmaz. Tək müsahibə oxu, toylardan kimsə vurmaq. Bunu bura niyə qoydular? Lətfə, sənə keçəyə görə inşallah cəsarətli bu dəfə sən olarsan. Orxan, gəbra, bunu özün sən qarışdır, gəbra. Bunu qarışdır ki,
Lətifə xanım burada 8 dənə qalıb. Bəli. Düzgün oyun olsun. Görək Lətifə cəsarətli olub bu gün kiminsə kommentinin səhifəsində yazacaq. Ya yox, inşallah ki elə adam olsun ki Lətifə ilə münasibəti olsun və bilsin ki bu bir zarafat, bir sər-sər bir tamaşaçılarımız üçün bir zarafatdır. Buyur Lətifə, seç birini. Hansı istəyirsə fərq edəm. Aç ki nə? Yavaş yavaş Lətifə. Fatimədən yan keçdi, amma xatunun adı gəldi, çıxdı Lətifə. Aramız var? Bəli, bəli. Yəni salam əleykümüz var xatunla. Bəli, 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 bəli. Münasibətimiz yaxşıdır. Üç ekran göstərin, ortada Fatiməni göstərin, görək. Zarafat edirəm, valla. Amma bəxtim gətirdi ya, onu. Doğrudan, bəxtim gətirir, kəş bu bəxt Fatimədə olaydı. Çünki niyə? O xatandır. Zarafatla da arası çox yaxşıdır. Bəli. Ona görə... Onda gəl, bu adı götürək buradan. Sən burada 4 söz var. Üzr istəyirəm tamaşaçılar. 4 sözdən, kommentdən birini seçkinəm. Elə olsun, elə bunu. Aşkinən kommenti. Və oxu. Ruslar demişkən, fısılıq. Bəlkə xəbərin yoxdur, amma qoy mən deyim bil. Seviləcək bir xüsusiyyətin belə yoxdur. Vay, vay. Əslində bu tərif də deyir. Yazırsan bunu? Mən yaza bilərəm, bəli. Niyə yaza bilərəm? Çünki doğrudan da, baxa, yumor hissi olan bir insandır. Yəni ki, bu söz əslində bu qədər də ağır da deyir, amma bəlkə də xəbərin yoxdur, amma qoy mən deyim bil. Seviləcək bir xüsusiyyətin belə yoxdur. Düzdür, Fatimə? Mən nə bilim, mən bilmirəm. Sən bilərsən. Çalım salıyım bəli be. Fatimə, artıq əvvəlki Fatimə deyil. Fatimə, diplomatik cavablar verir. Buynuzları o qədər deyib, bu daşa, dağa, Fatimə deyil, məndən vız. Verin zəhmət olmasa Lətifə Soyuzun telefonunu. Allahdan bəxtim. Lətifə Soyuz otursun, o telefon kommenti yazsın və mən onu tamaşaçılarımıza götürüm. Amma eyni belə də yazmalısan və heç bir smiley, heç bir... Ora bir şey qoymaq lazım, döyür. Mən isə fürsətdən istifadə edeyim, azad edeyim, yoxsa eləməyim? Sponsorlarımızı deməyim, hələ. Yox, bir az söhbət edeyim, olar. Bizim sənətlər bayaq itmişdi, yenə də onu göstərim. Yasamalı rayonunda yaşayır sakinimiz, Rusiya vətəndaşıdır və Yeni Azərbaycan Partiyasının üzvüdür. Və mənə elə gəlir ki, bu qədər sənət itibsə, mütləq də ki, o bu sənətlərdən xəbərdar olmalıdır. Mən çox üzr istəyirəm tamaşaçılarımızdan. Mən rus dilində niyə deyəcəm? Bəlkə də qohumları, əqrəbaları rus dilində bilməyəcək. Utirində dokumenti Dmitriya Yaroslaviç, Кисар Дмитрий Ярославич, проживающий в Ясамальском районе. Он гражданин Российской Федерации. Одновременно он гражданин и Азербайджанской Федерации. Люди, которые знают его, или соседи, я очень прошу сообщить, что все документы, принадлежащие ему и его семье, находятся в здании телевидения «Хазар». Пусть подойдут и все эти документы заберут. Çox sağ olun. Bunu rus dilində niyyətdim. Çünki ola bilər qohumlar ruslar və rus dilində bunu bilərək ona tez xəbər verə bilərlər. Bax belə, Yalçın, bir kərmə mənim sözümə cavab ver. Bu günləri ən aktual müğənni show biznesdə. Ən aktual müğənni Röya Ayxan. Sonra bəylərdən? Bəylərdən Zamiqdir. Hər zaman İşlədiyimə görə demirəm, Nadir Qafarzadədir. Çünki hər zaman onun açıqlamaları... Bax, gəl bir şey deyim. Nadir Qafarzadə, dün özünə bu sual verəcəyim. Nadir Qafarzadə bir ara Türkiyəni tənqid edirdi. Hindi tənqid edir. Bir ara Damlanı da edirdi. İndi amma Damla ilə dost olub. Mənə Şamil zəng vurdu ki, hətta Nadir Qafarzadə Damla ilə bir yerdə efirə çıxmaq istəyir. İndi niyə belə oldu ki, birdən-birə? Birisi necədir? Biz insanlar bir insanı, belə deyək ki, tənqid eləməyə yer tapır. Məsəl üçün, mən insan olaraq deyə bilərəm ki, məsələn, Damlanı dinləyə bilmirəm, məsələn. Amma mən Damlanı dinləyirəm, Damlanı. Hə, mən dinləyə bilmirəm. Bu, insanın şəxsi fikirdir. İnsan dinləmir də, həqiqətən dinləmir. Türkiyələ dinləyə bilmir biz. Yəni, bunu normal qarşılamaq lazımdır. Sabahsı gün Damlanı da açıqma verə bilər ki, mən Nadir Qafarzadəni dinləmirəm, mən Orxanı dinləmirəm, mən Lətifəni dinləmirəm, məsələn. Mən bir
Və mən qabaq damlanı hardasa belə başa düşə bilmirdim də. Amma mən o qızı son yəni bir neçə ildir ki, yəni çox istəyirəm. Çünki o xanımın özünün aparmağı da, bayaq danışırdıq ha. Və onun artıq mahnıları da mənim üçün çox xoşdur. Onun qəşəng də popüləri var, gözəl mahnıları var ki, insan doğrudan da qulaqsa bilir. Söz var ki, efir üçündür, söz var ki, efirdən kənardır. Ümumiyyətlə, damla efirdə nə danışacağını biləcək mi var? Biləcəyini insandır, bəli. Lətifə, səncə bugün müğənnilərin bugün belə olub, sabah fikirlərini dəyişmək nə qədər düzgündür? Bax, Üzeyir, mənim YouTube kanalımda Əliyev Tarix Official YouTube kanalım var ki, sizlər də hər vaxtınız varsa abunə olun, tıxşal olsun ki, mənim Xəzərimin rəhbərliyi, bizim biliriz ki, 1 milyondan çox izləyicimiz var YouTube səhifəsində Xəzər Official. Orada da mən Saobşistva deyilən yerdə, o türk dilində necə gedir o, orada da mənim səhifəmi qoyublar, sağ olsunlar. Üzeyir müsahibə verdi mənə. Fatibə də çəkilib mənim bu verilişimi. Üzəyirdi ki, mən bir ara verilişlərə gedəndə cəllatlar görürdüm. Mənə başqa adına çağırırdılar. Girirdim, efir başlayan kimi başlayırdı mənə baltalamağa. Mən deyirdim, ay Allah, bunlar mənə nəyə istəyirlər? Sonra deyir, mən o aparıcıya sual verəndə ki, niyə beləmsin? Deyirdi, mənim çörək pulum bundan çıxır. Bu yalandır birincisi. Reytingdən bizə maaş vermirlər ki, nə qədə olsun. Bizim reytingimiz bizim sponsorlarımızdır. Və bugünləri Azərbaycan televiziyasının səhər verilişlərinin içində ən çox sponsor olan mənim 11-dir, Azad 12-dir. 11, o amma rekord deyiləmişəm, 15-imdə olub. Bugünlərə baxmayaraq ki, bizim qiymətimiz ATV kanalı səhər efirlərinə eynidir. Başqa kanallar bizdən 3 qat ucuzdur səhər verilişi, orada 4-5 dənədir. Mən və Nanə biz eyni qiymətdə oluruq, amma Nanədə bugün 5 sponsordur, 6-dır məncə, mən də 11. Biz buna baxırıq və heç bir sponsorumuz tanımışlara görə gəlmir. Verilişin abu-havasına görə, aparıcılığına görə. 2 aydır Fatimə bizdə yoxdur, 3 aydır Borxan Babazadı yoxdur, onda gəlir sponsorlar hamısı getsinlər də. Amma Lətifə, niyə bir insanın uğuru varkən Samir oxuyur, Samir adam döymür, adam öldürmür, bunu rəncədə etmək, bunu özümə ağıllı göstərmək, niyədir bu? Bilərəkdən insanı rəzil eləmək, bu ümumiyyət çox böyük bir mədəniyyətsizlikdir deyə düşünürəm. Orxanın da başına bu gəlib, ha, vaxtı ki, indi demirlər ona. Çünki insan, birinci, əgər qonaq dəvət edirsə, əlbəttə, oradakı düzdür, polemikadan asılıdır çox şey, amma bilərəkdən dəvət edeyim ki, onu bilərəkdən orada rəzil edeyim, bu birincisi böyük bir mədəniyyətsizlikdir. Amma bir şey daha var. Bəzən deyirlər ki, xalqın gözü tərəzidir, mən oyundan çox da razı deyiləm. Bir dəfə Nisə xanım qaçsın və çox yaxşı bir şey dedi. Dedi ki, mən tamaşaçılara həqiqəti dedim, mənə inanmadılar. Yalan dedim, inandılar. Doğru dedim, inanmadılar, amma yalan danışan kim mənə inandılar. Mən hər zaman belə düşünürəm ki, efirdə olduğumuz kimi həyatda da eyni olaq. Nəyin ki, gəlin burada məsələn, deyim ki, bilirsiniz və s. Amma Lətifə, özü kimi olanlar da çox tanınmış, çox irəli gedə bilmirlər. Filosoflarımın sözü var ki, deyir, müsahibənin əvvəlindən axırına qədər özü olan insan ağılsız insandır. Mən belə bir şey deyim sizə. Məncə insan öz olmalıdır. Artıq sənin bir abu hamanda starlıq varsa, yoxdursa, yenə də o bir işıqdır. Bizim hər insanın içimizdə də, yəni obraz olmasa, mümkün ola bilməzdir biz bu həyatda nəyisi inanırız. Obraz bir dəfə olardı, iki dəfə daha ömrü bilə obrazla yaşamaq olmazdı. Yox, yəni ömür boyu obrazla yaşamaq mümkün olan bir şey. Amma yaşayanlar var da, Tori. Var. Yaşayanlar var. Evdə qardırobun var da, ayaqqabıların. Onlarda qardırob maskalardır. Çıxardılar bugün Tolikin bir şansı maskanı giyinim, Zahar'ın bir şansı maskanı giyinim. O obrazı da gəlir. Mən onu söyleyeyim ki, valla elə bizim show biznesdə elə bir insanlar var ki, yəni şükürlər olsun ki, mən bu günlər o insanlar... Heç vaxt maskası olmayan bir... İlqar Muradov, ömrü billah o insanı iki tərəf resimimizin xalq qarşısında öpürəm. Eyyub Yaqubov, ömrü billah heç vaxt onu maskalı görməmişəm. Aybəniz Aşımova, heç vaxt onu maskalı görməmişəm mən. Bir çox müğənnilərimiz var, məsəl üçün, deyə bilərəm, maskalı görməmişəm. Amma maska olanları da var. İstər-istəməz onları o çirkidaba gətirir. Mən Eltonla işləyirəm. O qədər safda onu qızışdırdılar bu yaxınlarda. Orxan xətçörü, Orxanla öpüşdü, qucaqlaşdı ki, götürdülər Bütün münasibətləri üçüncü şəxs görür, Tolik. Arada gəzənlər. Gəlin, mən sponsorlarımıza hansılar ki, heç vaxt simalarını dəyişmirlər və xalqımıza keyfiyyətli məhsullar təqdim edirlər. Onlar haqqında danışın. Verişimizin baş sponsoru 20 ildən artırdı ki, Azərbaycana fəaliyyət göstərən Femina Xəz Dəri Qaliriyasıdır. Femina biliriz ki, 20 ildən artırdı ki, Azərbaycana fəaliyyət göstərir və hər zaman Avropa Asiya ölkələrində keçirilən sərgilərdən ekskluziv Xəz və Dəri geyimlərini gətirir, xanımlarımızın ixtiyarına verir. Regionun ən böyük Xəz və Dəri Qaliriyası Feminanın birinci mərtəbəsində bəylərimiz üçün də istənilən növ, ölçüdə və rəngdə belə Xəz və Dəri geyimləri var ki, onlar da ailələrlə bir yer
yerdə gedib özlərinə gözəl alış-veriş edə bilərlər. Çünki hələ qış aylarımız qabaqdadır. Hələ havalar görürsünüz ki, alladır bizi. Çatdırılma xidməti də var. Hətta Rusiyada belə çatdırılma xidmətimiz var. Gedin dünki Tolikun verilişində dedilər ki, endirimimiz var. Yerində sizə endirim də edəcəklər. 050-338-38. Verilişimizin xüsusi sponsoru isə hər gün yenilikləri ilə sizin qarşınıza çıxan Kratos ailəvi restorandır. Demişdim, ayın 25-i o şimdi asker canım neler istər bunu oxuyan və çox tanınmış sima olan Ebru Yaşar Bakıya gəlir və Kratos'un səhnəsindədir. Amma Ebru Yaşar'ın yanında kim olacaq sizcə? Həmsə sərt açıqlamaları ilə gündəmdə olan, Seda Sayan'ın sevgilisi olan, Survivor'a gedib orada qırğınlar salan Nihat Doğan, Türkiyənin sevilən həm aparıcısı, həm fenomeni olan Nihat Doğan da Ebru Yaşar'la bir yerdə ayın 25-i yalnız bir gün sizi Kratos'un səhnəsində gözləyir. Bax, indi danışa-danışa 055-206-08-05 055-55-80-80 nömrəsində yığın. Masalarımızı rezerv edin. Maşallah, zalımız çox böyükdür. Orada siz gedib şam yeməyi də yiyə bilərsiniz. Ailəvi orada banket də keçirdə bilərsiniz. Hətta dostlarımızla bir yerdə yığışıb orada istirahat edə bilərsiniz. Çünki Azərbaycan və Avropa mətbəxinin ən ləzzətli yeməklərini peşəkar aşbazlar hazırlayır. Akustikası, parkovkası var. Narahat olmayın. Bütün xidmətlər uşaqlarımız, siz orada yiyib içəcəksiniz. Uşaqlarımız üçün orada klonlar, atraksiyonlar görürsünüz orada, gözəl oyuncaqlar. Və ən əsaslı ki, bu zalımızı bağlatır, burada toy, nişan, xınayaqlı və bütün korporativ məclislərimizi keçirdə bilərsiniz. Həftə içi isə Azərbaycanın tanınmış simaları sizin qarşınızda çıxış edəcəklər. Növbəti bizim xüsusi sponsorumuz isə Azərbaycanın ən uğurlu həkimlərindən biri olan Elnura xanım Mustafayeva. Sonsuzluq uzmanı olan Elnura xanım Mustafayeva 8 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərir və hər xarici ölkələrdə öz praktikasını təmkinləşdirir, deyəcəkdim ki, Avropa fəaliyyəti. Elnura xanım, bilirsiniz ki, Türkiyənin ən tanınmış həkimi olan Teksen hoca var ki, sonsuzluq uzmanıdır. Onun tələbəsidir və Elnura xanımın həyat yoldaşıdır. Onun ilə bir yerdə batımlıdır, düzdür. Zaurun verişindədir sponsorumuz. Amma bizdə yağlamaq lazımdır. Onu yağlatdırmaq lazımdır. Şirvandan gələndə yolun qırağında yağ satılır. Al, yağlatdır onu. Hə, deməli, bilərsiniz ki, Elnura xanımın hal-hazırda bu dəqiqə işləri olmağından çox baxmayaraq sizin üçün mütəmadi olaraq hətta şənbə günləri də qəbullar elan edəcək. Bu yaxınlar deyəcəyim, çünki mən birinci gün Elnura xanımın yanında olacaqım, azadan bir yerdə oraya gedəcəyim və orada sizə yeni kampaniyamız haqqında danışacaq. Sizin də evinizdə sonsuzluq problemi varsa, mütləq peşəkar həkimə müraciət edin. 077-335-7767 077-365-77-67 Qaraca isə qışın ən gözəl fürsətini analarımıza, bacılarımıza, evlər xanımlarımıza verir. Çünki onlar qışda piti pişirirlər, aş dəmləyirlər, nə bilim, sulu yeməklər pişirirlər və qazanlar yanmamalıdır. Yanmayan qazanlar harada var? Biogranit qazanlar Qaracadadır. Nəyi cızılacaq? Yalnız qiyməti. Hal-hazırda 7 parça biogranit qazan dəstə alama, cəmi ayda 9 manat 90 qəpik ödəyəcək və üstəlik 2 illik zəmanət ilə. Patron tumları, sevdiyimiz tumlar, nömrə 1 tumlarımız bizim yeni model, yeni adlarla zırpı və 4-lü adı ilə zırpı bir dənə var ya aparıcı, 3 dəfə burun əməliyyat edib, onun adını qoyulur. Zırpı, zırpı xala tumları var ki, onlar onu çıtlamalıdır. Çünki Rusiyadan gətirilmiş xüsusi iri dənələrlə hazırlanır bu tumlar və baxmayaraq ki, o aparıcının ağzını bağlamaq mənə məxsus olacaq. Bizim patron tumlarının da paketlərini zəncirbəndlə bağlamaq olur. Çünki onların təzəliyi, dadı üstündə qalsın. Zırpı tumlarından çırtdıyın ki, həyatınızda gözəl-gözəl günlər keçirdəsiniz. Bax belə, embabı Embabud isə Azərbaycan ən böyük mebel sektoruna şəbəkəsinə, mebel sektoru şəbəkəsinə sahibdir. 57 filialımız var. 37-si bölgələrimizdə, 20-si isə Bakıda fəaliyyəti göstərir. Mebelləri çox mükəmməldir. Dünyanın bir çox tanınmış dizaynerlərinin gətirdiyi dizaynlərlə düzəldilir. Uşaq evi, uşaq otağı, qonaq otağı, yataq dəsti, qonaq dəsti, mətbəx mebelini almaq istəyirsə, heç tərəddüd etmədən Embabuda gedin. Çatdırma, quraşdırma pulsuzdur. 126-ya zəng vurmağınız yetərlidir. Kail Gəlinlik Studiyası. Bax, gedin. Gəlinliyinizi Kail'dan seçin, xınayaqtınızı isə Fatimə aparsın. Çünki Kail gəlinliyin xınayaqtı paltarları, nişan paltarları, gəlin paltarları sizə bir yeni bir
abu hava verəcək həyatımızda. Unudulmaz günümüz çox gözəl olacaq. Gələn həftə Kyle Gelinlik studiyasına dünyanın tanınmış yeni kolleksiyaları gəlir. Mən də çəkəcəyim, gələn həftə göstərəcəyim inşallah. Qiymətlər çox münasibdir. Gözəllik bölümündə peşəkar ustalar xidmət göstərir. Toya hazırlaşan gəlinlər bilsinlər ki, icarəyə götürdüyümüz gəlin paltarının yanında makyaj, saç sizə Kyle Gelinlik studiyası tərəfindən hədiyyə olacaq. Xətai metrosunun düz çıxışında da 055-224-33-33. Ərə gedəndən sonra sizə nə lazımdır? Yaxşı məişət texnikası, evin avadanlığı, onu da haradan almalısınız? Alman brendi olan Evrolux-dan. 20 ildən artıqdır ki, Azərbaycanda fəaliyyət göstərən Evrolux, Bakımızda da fəaliyyət göstərir, bölgələrimizdə də dükkanlarda var. Və hal-hazırda Evrolux-dan mağazalarında məişət texnikası, notebook və smartfonları ən sərfəli faizsiz kredit alırsınız. Məsəl üçün 82 ekran Smart TV ayda cəmi 24 manat, paltaryon ayda cəmi 38 manat, kondisioner ayda cəmi 40 manat, qab yuyan ayda 44 manat, soyuducu ayda 54 manata əldə edəcəksiniz. 070-254-33-44, 012-429-59-74 nömrəsində zəng vurmağımız yetər. Gözlərimiz hər zaman gözəllik görsün. Gözlərimizdən heç zaman mirvari suyu yox, sevinç gözyaşı axsın. Bu gözyaşlarını mirvari suyu varsa, yəni buna hindi müasirlə katarakta deyirlər, hətta tələbələrimizdə bu problem varsa, eynəkdən azad olmaq. Bir nömrəli həkimim mənim, Günay xanım Əliyeva. Günay xanım Əliyeva Amerikanın Avtomologlar Akademiyasının həqiqi üzvüdür. Dünyanın tanınmış və çox öndə gedən cərrahi klinikalarında və təhsilini də oradan alıb və Azərbaycanda fəaliyyət göstərir. Hal-hazırda bu ayın 19-undan fevralın 19-una qədər XML lazer əməliyyatı 1200 manat yox, cəmi 999 manat olacaq. Endirimdən yararlanmaq üçün Instagramda 3 dostunuzu tag edin. Daha sonra 050-850-8500 nömrəsinə zəng vurun və müayinəyə yazılın. Dərmanlar, analizlər və 6 ay müddətində müayinələr bu qiymətə daxildir. 050-850-8500 012-541-1900 Həftənin birinci günü Günay xanım Əliyeva verilişimizi qonağı olacaq və bir az təminatlı ailənin xanımını biz, bax, eksimer lazer əməliyyatı, yəni şeydə, mirvari suyundan pulsuz əməliyyat edəcəyik. Peristyle xanımların hər zaman seçdiyi yer. Çünki Peristyle Azərbaycanda böyük spa mərkəzləri var, bu dolardan biridir. 1000 kvadrat ərazidə yerləşir və yalnız xanımların ixtiyarına vurulub. Burada kosmetoloji xidmətlər, lazer epilasiyası, fitness, aerobika, milli rəqs, bütün spa xidmətləri sizin ixtiyarınızdadır. Bundan belə süd vannaları var ki, xanımlar həmişə kinolarda görür ki, nə bilim, ulduzlar girir süd vannası, heç üçün rahat olmayın. Neftçilər metrosunun yaxınlığında, yəni Nizami rayonunun Məmmədəli Şərifli 25-də yerləşən Peristyle Spa mərkəzində 2 vannamızdan var ki, gedirsiniz, sütlü vannalara girirsiniz. Yeni toy eləyən xanımlar. Fatimə, ona nə deyirlər? Hamam partisi deyirlər. Xanımlar hamam partisi eləyir. Toydan qabaq. Hamam partisi deyirlər. Hamam partisi, bax, burada böyük saunamız var ki, sizin üçün orada gözəl rəqqasələr gələcək, orada yemək, içmə, hər şey hazırlanacaq və sizlə fəqələrimizlə bilirdi. Orada Fatimənin xınayaqçısından sonra hamam partisində edəcəksiniz. Bilin ki, qiymətlər çox münasibdir, keyfiyyətlə söz ola bilməz. Saç ustalarımız, vizajistlərimiz, kosmetologlarımız, hər biri sizin qulluğunuzdan 012-520-6688, 051-411-6688. Estetikin ünvanı isə Xətai Estetik Klinikasıdır ki, haradakı peşəkar həkim Sami tərəfindən icra olunan bütün əməliyyatlar ən son metodla həyata keçirilir. Bununla yanaşı, açıq və qəpalı üsulla da burun əməliyyatları keçirilir. Bu əməliyyatlarda çəkicdən istifadə olunmadığı üçün ağrısı, göyərməsiz, ideal buruna sahib ola biləcəksiniz. Mən bizim bu çılçıraqlara görə isə Efor çılçırağa təşəkkürümü, Elor çılçırağa təşəkkürümü bildirirəm ki, hansı ki Bakımızda İnqilab küçəsinin axırında yerləşir 3 mərtəbəli böyük Elor dükkanıdır. Siz də gedin eviniz üçün bütün çılçıraqları oradan alın. Güllərə görə isə mən bizim bu ekskursivin olsa da, yəni təbii olmasa da mən istəyirəm təşəkkürümü bildirim kimə? Ağ çiçəyimə. Ağ çiçəyim 25 ildən artıq Azərbaycanda fəaliyyət göstərir və Bakı xanım filialından da gedib gəlin maşını bəzətdirənlərə xanımların əldə tutan gəlinliyi gülü, butanerkası hədiyyə olacaq. Və salam, nə qədər vaxtımız var Azad? 4 dəqiqə, onda 4 dəqiqə danışaq da. Nə danışaq 4 dəqiqə? Buyur, Samir. Heç o, mən danışmam. Ay Allah, Samir danışmanın arası yoxdur, amma oxumaqla var. Lətfə,
Kimlər təbrik etdi səni gəlməyənlər? Mən də gəlməmişdim, özür dilə hesab edirəm. Kimlər səni təbrik etdi, kimlər etmədi? Gəlməyənlərdən elə bir tənə siz təbrik etdiniz məni. Elə bir tənə siz təbrik elədiniz. Başqa da ki, Orxan təqdimatımızda idi, Elçin. Elçin oradaydı, bəli. Ədalət Şükürov. Və başqa da ki... Tanrı, təqdimatlar təqdimatda çox şey fərq var. Lətvər hər zaman təqdimatları çox səviyyəli olub. Həm gördüyü iş, həm də tərtibat, təqdimat. Bəli. Ümumiyyətlə, klipin özü də gözəl bir klip idi və təqdimat da çox gözəl. Çox təşəkkür. Buna görə də lətvəni təbrik edəmək. Yalçın, bugün niyə bizim sosial layihələrdə müğənnilərimiz, tanınmışlarımız bir az süni görünürlər? Bax, bugün biz sosial, mən baxıram Türkiyədə, İsveçrədə, özü İnstagramda görürəm. Sosial layihələr keçirir, hətta məşhur insanlar sosial layihə edirlər. Özü özlərində. Məsəl üçün, Ronaldinho-nu gördünüz də, giyinir bir, kasıb bir adam obrazından çıxır, futbol oynayır. Və cəmaat baxır ki, bu futbolist nəsə qeyri-adətdə bu top qaldırır, uşaqla oynayır. Axırda çıxardır və cəmaat... Bizim müğənnilər bunu eləsələr, bu çox süyünü alır və cəmaat buna inanmıyor. Gəl müğənnilərimizlə qınamayaq, məşhur simalarımızla qınamayaq. Bu yaxınlarda mən öz səhifəmdə Kamil Zeynalının videosunu paylaşdım. Hansı ki, o getmişdi uşaqlar evinə. Yəni, uşaqları sevindirmişdi, oyuncaqlar almışdı. Uşaqlara paylanmışdı və mənim özüm üçün maraqlıdır ki, insanların münasibəti necədir buna və insanlar altta rəylərdə yazıblar ki, məcbur uydum bu videonu çəkməyə və yaymağa. Təbliğat aparıb, Kamil düpədüz deyilib, Kamildən də çox qazananlar var, müğənnilər var, o yazanlar var. Amma mən indi ev tikirəm, Pirallahi qəsəbəsində azad nömrəvi ev tikmirəm, özür istəyirəm, ev təmir edirəm. Evin təmiri və evin içindəki avadanlığı sağ olsun, embavud verir. 2000 manat mənə pul verilib. Mən bugün deyəcəyim kim verilib, deməyəcə istəmirdim. 1000 manatın bizim ATV telekanalının aparıcısı Zahar Baxşəliyev mənə göndərib. 1000 dəfətdir ki, adımı demə. 1000 manatı mənə bəyənmədiyiniz Bayram Nurlu verdi. Bax, bəyənmirsiniz Bayram Nurlu. Çıxın orada mənə, o qaqaşlar deyir, ayalı Bayram Nurlu atası bilsəydi ki, Bayram kimi oğlu olacaq. Çıxardım mənə 100 manat verin ev təmir eləməyə. Verməzsiniz. Amma Bayram Nurlu verdi. Müğənnilərimizi məşhur simalarımızda ona görə, belə deyək, sınırlar ona görə. Məsəl üçün, Fatimə bugünə qədər, bizim dostluğumuz var, ailəvi get-gəlişimiz var. Fatimə bugünə qədər bir çox insanlara yaxşılıqlar eləyib, amma onu özü istəmir işıqlandırmaq. Çünki işıqlandıran kimi atlar əllərdə yazır ki, bu da özün bu cür reklam eləyir. Olmazdı mı bunu mətbaqda çatmayasın? Orxan, nə qədər pul verərsən mən? 500 manat verərsən? 1000 manat da verərəm. Qurban verərsən? Örnəyə vermirəm. Bravo, bir dənə oradan Orxan sizə! Orxan, bilirsiniz kimin oğludur? Babanın oğludur. O atası, mən atasının onu dostam. Və mən onun atasını illərlə tanıyıram, buradan ailəsini salamlayıram. Vallahi mən reklamdan qabaq demədim nə qədər verir. Belə bildim, krakabordu 500 verəcək. 3 milim düzəldi, Allah sənin başından çöksün, Orxan. Mən bizə müraciət edən bir şirkət var, adı nədir? Azad, Türkil, Pərtə şirkəti. Deyəcəyəm. Sabah, birinci gün deyəcəyəm adınızı, dedilər ki, evin bütün pərdələrini onlar verəcək. Kim neynəsə bu ailə üçün Allah min əvəzin versin. Orxan, çox sağ ol, Allah min əvəzin versin. Biz də sağollaşırıq. Birinci günü çox mükəmməl qonaqlarımız var. İnşallah Allah təala hər birimizin qəlbinə görə versin. Şeytanları Allah bizdən uzaq eləsin. Mən buradan Eltona son sözümü demək istəyirəm, nə mənada. Nə yaxşı ki, mən 6 ildir səhərlə işləyirəm və biz bir yerdəyik. Mənim qiddimi, əqidimi, mənim ayağımı heç kimə verməyən müğənnim. Mən sənə fəxr edirəm, çünki sən mənə nə desən, mən onsuz da onu edirəm, sən bunu bilirsən. Və mən bugün yenə də sənə fəxr edirəm ki, çünki bizim 6 il iş birliyimizdə bir dəfə də aramızda haramçılıq olmayıb. Mən icazəsiz bir halım, saxlayım, aylar sonra verim, pulu az verim. Və sən heç vaxt mənim qiddimi kimlərin sayağına vermədin. Buna görə Allah sənə balalarımı xoşbəxt eləsin. Mən sənə, bəlkə də bu 6 ildə bundan sonra, bugün mənə inanın ki, o qədər müğənnilər iş təklif edirlər ki, bu efirləri görüb. Amma səni mən bəlkə də nə bilim, heç kimə dəyişmənəm. Bir ona görə mərtliyivə görə. Başqa şey bizim pul gəldi, gedərdi. Sən mənim vaxtı ki, verişmə də gəlməmsən, canın sağ olsun, nə bilim ki, aramızda nəsə olub. Amma əsas odur ki, məni ayağa verməmək. Bu mənim üçün milyona dəyərdir. Nə yaxşı ki, varsan, Elton, Allah səni qorursun. Bax belə, sonda isə hər birimizə təşəkkür edirəm. Samirdən yeni bir mahnı gəlir. Klip də var, yoxsa? Yox, klip yoxdur, inşallah. Söz musiqi kimə aiddir? Bir ay olacaq. Arzu Abbasova aiddir. Dərin təşəkkür bildirəm. Yeni bir mahnıdır. Axşam götürmüşəm, bugünlərdə sənin verilişində. Təşəkkür edirəm hər bir. Hara getdin? Kameramın qabağından keçirsən, bax. Yox, sən mənim kameramın qabağından keçdin. Yox, kameramın qabağından keçdin. Niyə elə elədin ki? Bilmədim. Çox sağ ol. Bundan sonra Şirvandan baxarsan mənə. Sağ olun. İnşallah gələn həftə görüşərik. Buyursun, Samirdən mahnı gəlsin. Şşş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 
oldum, aşık oldum, baş gözü qara. Aşık oldum, aşık oldum, gedirsən hara. Əziz dostlar, hər şey daxil verilişini izləyə bilməmişsiniz, heç bir narahatçılığa səbəb yoxdur. Xəzər Media YouTube kanalına abunə olun və hər şey daxildə nə baş verir, bunları evinizdə, ofisinizdə rahat izləyin.